Bura Azərbaycandır. Bakı vaxtı ilə saat 20:00. Azərbaycan televiziyasının efirində həftəni izləyirsiniz. Həftənin ən mühüm hadisələrinin şərhi Rövşən Raqifoğlunun təqdimatında. Azərbaycan xalqına nə vəd vermişiksə, onu da yerinə yetirmişik. Bütün sahələrdə, o cümlədən iqtisadi və sosial sahədə. Əminəm ki, biz bundan sonra da həmişə öz sözümüzə sadiq olacağıq, istədiyimizə nail olacağıq. Arzularımız da odur ki, ölkəmiz güclənsin, xalqımız daha yaxşı yaşasın. Prezident İlham Əliyevin bu ilin 6 ayının yekunlarına həsr olunan müşavirədə istər beynəlxalq münasibətlər sistemində Azərbaycanın yeri və rolu, istərsə də daxili sosial-iqtisadi siyasətdə əldə olunan nəticələr və qarşıda duran strateji vəzifələr barədə səsləndirdiyi fikirlər, həmçinin Avropa İttifaqının Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsi ilə müzakirələrin mühüm təfərrüatları, Şuşada keçirilən növbəti Vaqif Poeziya günləri, eləcə də dövlətin şəhid ailələri və müharibə ailələrinin diqqət və qayğısı, vətən müharibəsinin əsas mərhələsi sayılan Tovuz əməliyyatının ikinci il dönümü və digər məsələlər yola saldığımız həftənin ən önəmli ictimai-siyasi hadisələri kimi diqqət mərkəzindədir. Hər vaxtınız xeyir, həftə komandası yenə iş başındadır, öncə anonslar. President of the Republic of Azerbaijan, Mr. İlham Əliyev. Dünya gündəmini formalaşdıran güc mərkəzləri Azərbaycanla əməkdaşlığa niyə strateji önəm verir? Həmişə sözümüzdə dururuq, həmişə verilən sözə sadiqik. Qlobal transformasiyalar dövründə fəal xarici siyasət ölkəmizin geopolitik nüfuzuna hansı dividendlər qazandırır? Ölkəmizin beynəlxalq nüfuzu daha da artır. Beynəlxalq hüququn Cənubi Qafqaz presidenti sülh və təhlükəsizlik üçün hansı imkanlar yaradır? Yenə də Azərbaycan təşəbbüs göstərib, yenə də bu 5 prinsipi formalaşdıran bizik. Bəs kapitulyant Ermənistan təxribatlardan nə məqsəd güdür? Biz bunu görürük, təsbit edirik, xəbərdarlıq edirik. Azərbaycan, Avropa İttifaqı strateji tərəfdaşlığının perspektiv gündəliyi nədən ibarətdir? Yaxın günlərdə Avropa İttifaqı ilə Azərbaycan arasında önəmli sənəd imzalanacaq. Qlobal enerji bazarında kataklizmlər fonunda Azərbaycanın enerji diplomatiyasının geo-iqtisadi çəkisi niyə artır? Bəs qlobal resessiyalar dönəmində Azərbaycan iqtisadiyyatı hansı dinamika nümayiş etdirir? Azərbaycanın iqtisadiyyatı qlobal iqtisadiyyata inteqrasiya olunubdur. 2022-ci ilin birinci yarısında ölkə iqtisadiyyatında yüksək iqtisadi artım tempoları müşahidə olunmuşdur. 3 milyon 400 min vətəndaşımızı əhatə edən böyük bir islahatlar paketi icra olunubdur. Qarabağı, Zəngəzuru yenidən qururuq, yenidən qurmalıyıq. Böyük qayıdış strategiyası çərçivəsində geniş miqyaslı infrastruktur layihələr necə reallaşır? Biz daha sürətlə Zəngəzur dəhlizinin yaradılmasına çalışırıq. Qarabağ torpağında şeir, qəzəl sədalar eşidildi, muğam səsləndi.
Heydər Əliyev fondunun təşkilatçılığı ilə Şuşada növbəti Vaqif Poeziya günləri. Azərbaycan musiqisi, Azərbaycan dili bu müqəddəs diyarda səslənir. Şuşa həmişə bizim şeirimizin, musiqimizin beşiyi olur. Tarixi mədəni irsimizə qarşı Ermənistanın törətdiyi genosid əvəzinə Azərbaycan erməni kilsəsinə hansı münasibət sərgiləyir? Ermənilərin Qarabağda abidələrimizi viran qoyduğu dövrdə də o Bakının mərkəzində tarixi abidə kimi qorunub saxlanılıb. Bəs dünya Ermənistanda aramsız təzyiqlərə məruz qalan, həyatını itirən jurnalistlərin fəryadına niyə cavab vermir? İqol, Bartaspan! Xarkov və Mikolayev şəhərlərinə raketlər atıldı. Ukraynada hərbi siyasi böhran hansı humanitar fəlakət yaradıb? Artıq yaxşı başa düşüblər ki, müasir artilleriya nədir? Baydenin yaxın şərq səfərinin yekunlarından gözləntilər nədir? Məhəmməd Bin Salmana xatırlatdım ki, belə hallar bir daha təkrarlansa, cavabını artıqlaması ilə alacaqlar. Şri Lanka prezidenti ölkəni niyə tərk etdi? Neft qiymətlərinin artımına qarşı Asiya nəhəngi hansı adekvat addımlar atır? Dünya bazarında xam neftin qiymətlərinin artması Çində neft məhsullarının pərakəndə satış qiymətlərinə də təsirsiz ötüşdür. Bu və digər sualların cavabı həftə verilişində. Anonsları izlədik, indi isə ətraflı. Həftənin ən mühüm və geniş təhlil tələb edən hadisəsi iyulun 15-də Prezident İlham Əliyevin sədrliyi ilə keçirilən və cari ilin 6 ayının yekunlarına həsr olunan müşavirə idi. Müşavirə təxminən 2 saat davam etdi və dövlət başçısı çıxışında Azərbaycanın bir dövlət, bir xalq olaraq əldə etdiyi uğurların real mənzərəsini yaratdı. Detallara keçməzdən öncə dövlət başçısının hesabat xarakterli çıxışını gəlin bir neçə istiqamət üzrə qruplaşdıraq. Bu istiqamətlər hansılardır? Azərbaycanın beynəlxalq təşkilatlar çərçivəsindəki uğurlu fəaliyyəti, regional əməkdaşlıq və təhlükəsizlik məsələləri, postmüharibə dövrünün sülh gündəliyi ətrafında yaranmış vəziyyət, eləcə də ordu quruculuğu məsələsi ilə bağlı qarşıya qoyulan yeni hədəflər, müharibə iştirakçıları və əlillərə artan dövlət qayğısı, həmçinin ölkənin cari ilin ötən 6 ay ərzində iqtisadi uğurları, dünyada baş verən mürəkkəb proseslərin ölkə iqtisadiyyatının təsiri, Azərbaycanın qarşıdakı illər üçün nəqliyyat enerji strategiyası. Bir sözlə, prezidentin proqram xarakterli çıxışı sadaladığımız bütün istiqamətlər üzrə əldə edilən nəticələrə və qarşıda duran strateji vəzifələrə tam aydınlıq gətirdi. Artıq postmüharibə dövründə ölkə ictimaiyyətini düşündürən bütün suallara konkret və məntiqli izah, statistik göstəricilərlə cavab verildi. Son 6 ayın ən böyük uğurlarından biri isə heç şübhəsiz ki, xarici siyasətlə bağlıdır. Nədir bu uğur? 44 günlük müharibədə qazanılan tarixi zəfərdən sonra rəsmi Bakının beynəlxalq münasibətlər sistemində oynadığı aktiv rol və məhz Prezident İlham Əliyevin müəllifi olduğu Dünya Birliyinin dəstəyini qazanma, postmüharibə dövrünün diyalıqlarını qəbul etdirmə strategiyasının hesabat dövründə nəzərə çarpan nəticələri. İlin 6 ayı bir də onu göstərir ki, ölkəmiz uğurla inkişaf edir, bütün istiqamətlər üzrə qarşıya qoyduğumuz vəzifələr icra edilir. Bu il bizim xarici siyasətimiz çox fəal olub və xarici siyasət istiqamətində hesab edirəm ki, yeni, önəmli addımlar atılıb və ölkəmizin beynəlxalq nüfuzu daha da artıb. Nəticələr arasında əlbəttə ki, qoşulmama hərəkətindəki uğurlu sədriliyimizi qeyd etmək istərdim. Bizim sədriliyimiz bildiyiniz kimi bir il uzadılıb 2023-cü ilə qədər və yekdil fikirlə
Bunu göstərir ki, ölkəmiz 120 ölkə arasında çox böyük nüfuz qazanmışdır və bizə olan inam bu illər ərzində daha da artmışdır. Dövlət başçısı hesabat xarakterli çıxışda beynəlxalq münasibətlər sistemində əldə olunan uğurlardan danışarkən nəyə görə məhz qoşulmama hərəkatı çərçivəsindəki fəaliyyətdən başlayır? Əlbəttə ki, bu cür yanaşma təsadüfü sayıla bilməz. Çünki bugünün qoşulmama hərəkatı Azərbaycanın konkret Prezident İlham Əliyevin müəllifliyi ilə sözün əsli mənasında inqilabi dəyişikliklərə nail olan bir təsisatdır. Çünki bugünün qoşulmama hərəkatı digər beynəlxalq təşkilatlara nümunə ola biləcək bir platformadır. Yəni, Azərbaycan müstəqillik tarixində, daha dəqiq desək, son 30 ildə beynəlxalq institutlardan nəyi gözləyib ala bilmirdisə, dünya birliyindən, qlobal təşkilatlardan hansı addımları gözləyib yaxud tələb edib, lakin görmürdüsə, bugün qoşulmama hərəkatı məhz həmin arzu və istəkləri tam şəkildə yerinə yetirir. Nə idi o arzu, nə idi o istək? Obyektivlik, ədalət, beynəlxalq hüququn norma və prinsiplərinin hər şeydən üstün tutulması, ikili yanaşmaya son, qlobal problemlərə açıq və net münasibət. Bax, bunlar idi. Qoşulma mərəkatı artıq bu prinsipləri rəhbər tutan və ən əsası, ədalətli mövqeyini açıq şəkildə ortaya qoyan bir təsisatdır. Kimin rəhbərliyi altında? Azərbaycan Prezidenti İlham Əliyevin. President of the Republic of Azerbaijan, Mr. İlham Əliyev. Lakin hədəflər daha böyükdür. Hadisələrin təhlili onu deməyə əsas verir ki, Azərbaycan prezidenti bugün bəşəriyyətin əziyyət çəkdiyi, bəlkə də bir nömrəli problemi, sağlam, ədalətli, obyektiv qlobal platformanın olmaması, beynəlxalq təşkilatların isə elə BMT də daxil olmaqla formal bir quruma çevrildiyi, ikili yanaşma, işğalçı ilə işğala məruz qalan arasında hər hansı bir fərqin qoyulmaması, qoyulanda isə qəbul edilən sənədlərin illərlə masa üzərində qalması problemini həll etməyə çalışır. Bugün yalnız biz deyil, dünya dövlətləri də beynəlxalq təşkilatların rebranding olunması, yenidən qurulmasının vacibliyini açıq şəkildə etiraf edir. Lakin bu istiqamətdə, gəlin görək, hansı addımlar atılır? Heç bir. Yalnız Azərbaycan konkret və əməli fəaliyyəti ilə seçilir və ölkəmiz artıq bir beynəlxalq təşkilat necə olmalıdır sualına real nümunə ilə cavab verir. Qoşulmama hərəkatının timsalında. Yaxşı, niyə məhz Azərbaycan? Birincisi ona görə ki, beynəlxalq təşkilatların işləməməsindən ən çox əziyyət çəkən ölkələrdən biri məhz bizik, Azərbaycandır. 30 il erməni işğalı, erməni vandalizmi ilə bağlı BMT qətnamələri kağız üzərində qaldı və ən sonunda səbrimiz tükəndi, ümidimiz üzüldü, ayağa qalxıb bu qətnamələri özümüz, öz gücümüzlə reallaşdırdıq. İkincisi, Azərbaycanın qlobal arenada nüfuzu, çəkisi, ölkəmizin beynəlxalq aktor kimi qəbul olunması faktı bu missiyanı üzərimizə götürməyə yetərincə haqq verir. Bax, ona görə Azərbaycan. İndi isə Prezident İlham Əliyev qoşulmama hərəkatını tam mənada beynəlxalq təşkilata çevirməyi hədəfləyir. Necə? Önəmli addımlardan biri bu il Bakıda keçirilmiş qoşulmama hərəkatının parlament şəbəkəsinin toplantısı idi və parlament şəbəkəsinin yaradılması idi. Və Bakıda keçirilmiş bu önəmli tədbir bir də göstərdi ki, bu hərəkatın çox böyük potensialı var. Həmrəliyi dənirləşdirmək, əməkdaşlığı genişləndirmək üçün və qarşılıqlı beynəlxalq dəstək üçün bu çox önəmli platformadır. Bu bizim təşəbbüsümüz idi və bu təşəbbüs artıq özünü real həyatda göstərir. Eyni zamanda gənclər platforması da yaradılır. Gənclər forumu keçiriləcək və qoşulmama hərəkatının
gənclər şəbəkəsi yaradılacaqdır. Bizim sədrliyimiz bir daha göstərdi ki, Azərbaycan öz sözünə sadiqdir və beynəlxalq arenadakı oynadığımız rol və göstərdiyimiz həmrəylik və ehtiyac içində olan ölkələr üçün göstərdiyimiz dəstək, humanitar dəstək, maliyyə dəstəyi, xüsusilə COVID-lə bağlı 80-dən çox ölkəyə göstərdiyimiz dəstək bizim beynəlxalq nüfuzumuzu əlbəttə ki, böyük dərəcədə artırmışdır. Qurumun qlobal arenada nüfuzunu və çəkisini daha da artıran amillər məhz bunlardır. Və belə getsə, atılan addımlar yaxın gələcəkdə qoşulmama hərəkatına, hətta islahatlara məhkum BMT-nin missiyasını da üzərinə götürmək imkanını tam təmin edə bilər. Niyə də yox? Üstəlik, bir təşkilatın uğuru yalnız həmin qurumun daxilində görülən işlərdən deyil, həm də təşkilatı üzv ölkələrin digər təsisatlarla nə dərəcədə sıx əməkdaşlıq etməsindən bilavasitə asılıdır. Məsələn, Azərbaycan qoşulmama hərəkatında sədrliyi dönəmində İslam ölkələrinin sıralarında birləşdirən İslam Əməkdaşlıq Təşkilatı ilə də təmasları intensivləşdirir. Təşkilatın vətən müharibəsi və müharibədən sonrakı dövrdə ölkəmizin mövqeyini ardıcıl şəkildə müdafiə etməsi aparılan diplomatik fəaliyyətin effektiv nəticəsi sayılmalıdır. Həmçinin rəsmi Bakının postkonflikt mərhələsində geopolitik əlaqələrinin yüksək səviyyəyə çatdırdığı təşkilatlar sırasında Avropa İttifaqı xüsusilə seçilir. Avropa İttifaqı ilə bu fəal əməkdaşlıq aparılmışdır. Bildiyiniz kimi biz yeni saziş üzərində işləyirik. Sazişin böyük hissəsi razılaşdırılıb və razılaşdırılmamış məsələlər də müzakirə olunur. Ümid edirəm ki, yaxın gələcəkdə bütün məsələlər razılaşdırılacaq. Avropa İttifaqı Şurasının prezidenti ilə mənim bir neçə görüşüm olub, həm telefon danışıqlarımız olub və əlbəttə ki, əsas mövzu Azərbaycan-Ermənistan münasibətlərinin normallaşmasıdır. Ancaq eyni zamanda Avropa İttifaqı-Azərbaycan əlaqələrinin gələcək inkişafı ilə bağlı geniş müzakirələr aparılır. Yaxın günlərdə Avropa İttifaqı ilə Azərbaycan arasında önəmli sənəd imzalanacaq. Enerji təhlükəsizliyi ilə bağlı olan sənəd imzalanacaq və bizim əməkdaşlığımızı daha yüksək səviyyə qaldıracaqdır. Bundan əlavə, ölkəmizin önəm verdiyi platformalardan biri də Türk Dövlətləri Təşkilatıdır. Prezident İlham Əliyevin cari il ərzində Türkiyə prezidenti ilə 3 görüşü, aprel ayında Qırğızıstan prezidentinin Bakıya, iyun ayında Azərbaycan liderinin Özbəkistana və Türkmənistana səfərləri, habelə gələn ay Qazaxıstan prezidentinin respublikamıza nəzərə tutulan səfəri Türk birliyinin möhkəmləndirilməsində heç şübhəsiz ki, müstəsna rol oynayacaq hadisələrdir. Çünki bu görüşlərdə Türk dünyasını siyasi, iqtisadi, mədəni, humanitar və hərbi cəhətdən bir-birinə bağlayacaq perspektivlər ətraflı şəkildə müzakirə olunur. Bütün mümkün variantlar diqqət mərkəzinə gətirilir. Yalnız bu da deyil. Bugün Azərbaycan və Amerika Birləşmiş Ştatları arasında qarşılıqlı etimadı təsdiqləyən əlaqələr xüsusilə seçilir. Uzağa getmək lazım deyil, elə son 6 ay ərzində iki dövlət lideri arasında intensiv məktub mübadilələri və həmin məktublarda ikitərəfli siyasi, iqtisadi, əməkdaşlıq barədə yer alan mühüm məqamlar, həmçinin Birləşmiş Ştatlar rəsmilərinin Prezident İlham Əliyevlə müntəzəm görüşləri, eləcə də Amerika nümayəndə heyətinin Bakıda keçirilən forumlara qatılması və iki ölkə arasında münasibətlərin inkişaf dinamikası barədə səslənirdikləri mühüm mesajlar post-müharibə dövrünün əsas uğurları kimi xüsusi qeyd olunmalıdır. Yəni, bütün bunlar nəyi deməyə əsas verir, əziz tamaşaçılar? Onu deməyə əsas verir ki, ölkəmizin əməkdaşlıq arealı və ya qlobal fəaliyyəti yalnız 1-2 beynəlxalq təşkilatlar, yalnız regional ölkələrlə kifayətlənmir. Bu areal daha böyük, daha genişdir.
Bugün Azərbaycan beynəlxalq diplomatiyada atdığı addımlarla faktiki bütün istiqamətlər üzrə şimal, cənub, şərq, qərb bütün coğrafiyada dost ölkələrin sayını durmadan artırır. Bəs bu diplomatiyanın əsas prinsipləri nələrdən ibarətdir? Bizim mövqeyimiz hər zaman müstəqil mövqe olub. Biz hər zaman açıq öz mövqeyimizi nümayiş etdirmişik və o cümlədən buna görə dünyada böyük hörmət qazanmışıq. Və həmişə sözümüzdə dururuq, həmişə verilən sözə sadiqik. Və əlbəttə ki, bu beynəlxalq əlaqələr bölgədə və bütövlükdə dünyada apardığımız siyasət bizə imkan verir ki, biz daxili problemləri daha böyük uğurla həll edək. Çünki hər bir ölkə üçün daxili siyasəti düzgün aparmaq üçün müsbət beynəlxalq fon lazımdır. İlk növbədə qonşuluqda, digər tərəfdən də dünyada və bugün sadəcə olaraq bu 6 ayın nəticələri onu göstərir ki, biz buna nail ola bilmişik. Üstəlik, bugün ərzaq təhlükəsizliyi milli təhlükəsizlik məsələsinə çevrilməkdədir. Beynəlxalq informasiya kanalları, mətbuat taxıl qıtlığı ilə bağlı geniş məlumatlar yayır. Qlobal səviyyədə cərəyan edən proseslər, o cümlədən taxıl istehsal və ixrac edən ölkələrin bəzilərinin konflikt vəziyyətində olması şübhəsiz ərzaq çatışmazlığına səbəb olur. Azərbaycan hazırda taxılın müəyyən bir hissəsini ithal edən ölkələr sırasındadır. Bu səbəbdən yerli imkanların aşkarlanması, xüsusilə də Qarabağ və Şərqi Zəngəzurda ərzaq rasionunda yer alan dənli bitkilərin istehsalının təşkili olduqca vacib və əlbəttə ki, strateji məsələlərdəndir. Biz də taxılın ithalından əfsuslar olsun ki, böyük dərəcədə asılı olan ölkəyik. Bu asıllığı aradan qaldırmaq üçün indi proqram hazırlanıb, həm azad edilmiş torpaqlarda, həm də ki, ölkəmizin digər yerlərində ki, vaxt itirmədən biz tezliklə taxıl istehsalını artırmalıyıq və artıracaq. Və mənə verilən son məlumata görə bu il heç vaxt istifadə olmayan 100 min hektarda taxıl, yəni buğda, arpa, dənli bitkilər əkiləcək və bu da bizim ərzaq təhlükəsizliyimizi gücləndirəcəkdir. Bəli, prezidentin çıxışından belə bir mühüm qənaətə gəlmək olar ki, Azərbaycan Cənubi Qafqazda yeni reallıqlar yaratmaqla yalnız regional deyil, beynəlxalq təhlükəsizlik prosesinə də öz sambağlı töhfələrini verməyə çalışır. Bax, Azərbaycan diplomatiyasının əsas üstünlüklərindən biri də məhz bu amil, bu yanaşmadır. Yəni, biz yalnız evimizin içini düşünmürük, yaxud qapımızdan o yana bizim deyil prinsipi ilə çalışmırıq. Prezidentin dəfələrlə dediyi bir söz var. Biz ada dövləti deyilik. Biz gözəl başa düşürük ki, bugün istər regional, istərsə də qlobal miqyasda yaşananlar gec ya tez bizə də təsir edəcək və edir də. Odur ki, məsələlərə daha qlobal yanaşır və bütün tərəflərin hüquqlarını nəzərə almaqla sülh, təhlükəsizlik, qarşılıqlı inam və etimada üstünlük veririk. Bu, müharibədən əvvəl də belə olub, müharibə dövründə də, müharibədən sonra da. Bugün Ermənistanın məğlubiyyəti ilə yeni mərhələyə qədəm qoyan regionda əməkdaşlığı gücləndirəcək təşəbbüslər rəsmi Bakının postmüharibə strategiyasının ən mühüm tərkib hissələrindən biridir. Lakin nə edək ki, dünyada baş verən proseslər beynəlxalq münasibətlər sisteminin sütunlarının ciddi şəkildə zədələndiyini göstərir. Yəni hazırda dövlətlərarası münasibətlərdə prioritetlik qazanan meyarlar, konkret olaraq ikili yanaşma, qeyri-obyektivlik, şəxsi maraqların qlobal maraqlardan üstün tutulması və s. qlobal arenada davamlı sülh və təhlükəsizlik üçün qarant rolunu oynaya bilməz. 44 günlük müharibədə tamamilə darmadağın edilən Ermənistan da məhz bu incəliklərdən, bu ikili yanaşmalardan yararlanaraq imperativ şəkildə üzərinə götürdüyü öhdəliklərin icrasından yayınmağa və yeni havadarlar tapmağa çalışır. Amma rəsmi İrəvan nə qədər çabalasa da havadar tapa bilmir ki, bilmir. O yüzdən bəzən bıçaq sümüyə dirənəndə konkret addımlar atmağa məcbur olur. Ermənistanın bugünə qədər iki məcburi addımının şahidi olmuşuq. Bunlar hansılardır? 1.
sərhədlərin delimitasiyası üzrə komissiyanın ilk iclasına qatılması və 2. sülh müqaviləsinə dair 5 prinsipi qəbul etdiyini bildirməsi. Bu 5 prinsip nədən ibarətdir, bunu Azərbaycan ictimaiyyəti yaxşı bilir. Təkrarlamaq istəmirəm. Ancaq bütün təmasda olduğum tərəf müqabilləri ilə müzakirələr zamanı Azərbaycanın bu təşəbbüsü təqdir olundu və münaqişənin məhz bu prinsiplər əsasında həll olunması demək olar ki, təsdiqləndi. Ermənistan bunu qəbul etdi və bunu rəsmən etiraf etdi və bu məsələni bir neçə qonşu dövlətlə müzakirə etmişik. Türkiyə ilə, Rusiya ilə, İranla müzakirə etmişik və bu mövqe dəstəklənir. Və əlbəttə ki, Avropa İttifaqı, Amerika Birləşmiş Ştatları, biz bu tərəfdaşlarla da bu məsələni müzakirə etmişik və faktiki olaraq indi sülh danışıqların başlanması üçün əsas yaradılıb. Bəli, bu gün faktiki bütün dünya, yaxud belə deyək, dünyanın super gücləri postmüharibə dövrünün reallıqlarını açıq şəkildə qəbul edir və sülh müqaviləsi üzrə danışıqlara başlanılmasına dəstək verir. Yəni, hər kəs regionun sülh və təhlükəsizlik mühitində inkişafında maraqlıdır, yalnız Ermənistandan başqa. O Ermənistan ki, 44 günlük vətən müharibəsində darmadağın oldu, müharibənin dayandırılması üçün dilənmədiyi, yalvarmadığı ölkə qoymadı. O Ermənistan ki, tarixinin bəlkə də sosial-iqtisadi həmçinin hərbi baxımından ən acınacaqlı dövrünü yaşayır, indi müharibədən 2 ilə yaxın zaman keçəndən sonra yenidən baş qaldırmağa, yenidən oyunlar quraraq regionda qarşı duruma yaratmağa çalışır. 2020-ci il 10 noyabr tarixində Allah bilir harda kapitulyasiya aktına rəsmən imza atan Paşinyan bugün beynəlxalq hüquq normalarına sayğısız yanaşır. Bir-birini təkzib edən bəyanatlar verməklə sülh sazişini imzalamaqdan faktiki boyun qaçırır. Amma Azərbaycan hələ ki dözüm nümayiş etdirir və imzalanan bəyannamələrin icrasına birbaşa cavabdeh olan tərəf konkret Rusiya qarşısında da məsələ qaldırır. 10 noyabr bəyannaməsi faktiki olaraq Ermənistanın kapitulyasiya aktıdır və müharibədə məğlub edilmiş tərəf kimi Ermənistan özlərinə öhdəliklər götürür və bu öhdəliklər orada açıq-aydın göstərilir və onlardan biri erməni silahlı qüvvələrinin Qarabağdan çıxarılmasıdır. Bugünə qədər bu məsələ öz həllini tapmayıb və biz dəfələrlə məsələ qaldırmışdıq. Ancaq Ermənistan bunu uzadır. Eyni zamanda biz Rusiyanın hərbi rəhbərliyi qarşısında bu məsələni qaldırmışdıq. Və bir neçə ay bundan əvvəl Rusiyanın Müdafiə Nazirliyinin yüksək vəzifəli şəxsi Azərbaycanda səfərdə olarkən bizim Müdafiə Nazirliyinə söz vermişdi ki, iyun ayına qədər erməni silahlı birləşmələri Qarabağdan çıxarılacaq. Ancaq bugün artıq iyulun ortasıdır, bu məsələ öz həllini tapmayıb. Prezidentin dilindən səslənən bu iqtibasa xüsusi fikir verin, əziz tamaşaçılar. Bugün artıq iyulun ortasıdır. Bu məsələ öz həllini tapmayıb. Bax, bu söz əslində cavabdeh tərəfə bir mesaj olduğu kimi Ermənistana da bir xəbərdarlıqdır. Yəni, biz gözləyirik. Zaman gedir. Düşünməyin ki, BMT qətnamələrinin 30 il ərzində kağız üzərində qaldığı kimi imzalanan bəyanatlar da növbəti 30 il ərzində elə kağız üzərində qalacaq. Əsla. Bizim növbəti dəfə 30 il gözləmək fikrimiz yoxdur. Ortada sənəd var və həmin sənəddə də atılacaq hər bir addımın, o cümlədən erməni silahlı qüvvələrinin Qarabağdan çıxması tarixi, elə Rusiya sülh məramlarının da Qarabağı tərk edəcəyi tarix açıq şəkildə göstərilib və həmin tarixin altında hər üç ölkənin rəhbərinin imzası var. Yəni, bu bəyanatlar adi kağız parçası deyil, hüquqi sənəddir. Və bugün İrəvanın
kapitulasiya aktı ilə üzərinə götürdüyü öhdəliklərdən, xüsusilə artıq məğlub edilməz yox, darmadağın edilmiş sınıq salxaq armadanın törtöküntüsünü Qarabağ ərazisindən çıxarmaqdan boyun qaçırması beynəlxalq hüququn kobud şəkildə pozulmasıdır. Bunun başqa izahı yoxdur. Heç şübhəsiz ki, bu addım həm də təslim aktının tələblərinin icrasına qarant duran Rusiyanın mövqeyinə də xələl gətirir. Eləcə də bugün sülh müqaviləsinin imzalanması istiqamətində aktiv rolu ilə seçilən Avropa İttifaqının nüfuzuna da zərbədir. Yəni, bugün haylar yalnız Azərbaycanın deyil, faktiki bütün tərəflərin maraq və nüfuzuna zid addımlar atır. O yüzdən Rusiyada, Avropa İttifaqı da mütləq şəkildə ermənilərin özbaşınalığına dur deməlidir. Əks halda, Xocavənd və Kəlbəcərdə komando tipli hərbi şəhərciklərinin yaradılması Qarabağ nostalojisi ilə yaşayan ermənilərə ən ciddi xəbərdarlıq olmalıdır. 3 adət güzdə, vaxt 2 dəqiqə. Şahin, betona, başa düşdüm, qəbul. Yeni kontraktlar imzalanıb, hərbi texnika, silah, sursatlar alınır və alınacaq və biz ordu quruculuğu sayəsində öz işlərimizi davam etdiririk və bizim bu il artan iqtisadi və maliyyə imkanlarımızın bir hissəsi məhz bu məsələlərə istiqamətləndirilib. Büdcəyə əlavələr edildi, dürüstləşmə edildi və orada hərbi xərclər əhmiyyətli dərəcədə artırıldı. Nə üçün? Deməli, buna əsas var. Biz hərbi xərclərimizi keçən il təsbit etmişdik. Bu ilin büdcəsi təsdiq olunanda və hesab edirdik ki, bu kifayətdir. Ancaq sonra, bax, dediyim məsələlərə görə və digər məsələlərə görə, demədiyim burada məsələlərə görə biz hesab edirik ki, xərbi xərcləri artırmaq lazımdır. Və bu artım məhz yüksək texnoloji imkanlara olan silahların alınmasına xərclənəcək. Bəli, yəqin ki, hər kəs eşitdi. Yeni kontraktlar imzalanıb, hərbi texnika, silah sursatları alınır və alınacaq. Biz ordu quruculuğu sayəsində öz işlərimizi davam etdiririk. Bir sözlə, dəmir yumruq yerindədir və tam əmli ilə demək olar ki, Azərbaycanın ordu quruculuğu sayəsində son bir neçə il ərzində gördüyü işlər Ermənistanda son 25 il ərzində belə görülmüyüb. Ən skeptik ekspertlərin rəyinə görə 44 günlük müharibədəki məğlubiyyətdən sonra hərbi modernizasiya, yaxud dırnaq arası məğlub edilməz armadasını ayağa qaldırmaqdan ötürü qarşı tərəfə, yəni Ermənistana heç 25 il də kifayət etməz. İndiki beynəlxalq konyunktura görə isə hansısa dövlətin regional əməkdaşlıq prosesinin favoritlərə sırasında yer alan Azərbaycan əleyhinə İrəvanla koalisiyaya gedəcəyi mümkünsüz görünür. Burada bir neçə mühüm faktorun
xüsusi rolu qeyd olunmalıdır. Bunlar hansılardır? 1. Azərbaycan qlobal həmrəliyi təşviq edən ideal əməkdaşlıq təşəbbüsləri irəli sürür və bu məsələdə aparıcı aktorların dəstəyini qazana bilir. 2. Regional formatda stimullaşdırılan nəqliyyat və enerji layihələri ölkəmizi istər bölgə, istərsə də dünyada vazkeçilməz tərəfdaşa çevirir. 3. Azərbaycan artıq tək Cənubi Qafqaz deyil, planetin fərqli məntəqələri, Avropa, Asiya, Latın Amerikası ölkələri, o cümlədən Türk arealı üçün önəm kəsb edən resurs mənbələrinə sahib dövlət statusunu qazanmaqdadır. Eləcə də 4. Qarabağ işğaldan azad edildikdən sonra Respublikamız xarici sərmayənin maraq dairəsindən düşən ən cəlb edici məkan kimi qəbul olunur və s. Bax, bütün bu tezislər faktiki post-müharibə dövrünün sülh gündəliyini təqdim edən sinir mərkəzləri. Avropa İttifaqı və Rusiya, həbələ Cənubi Qafqaz ölkələri üçün Azərbaycanın yeri və rolu barədə konkret nəticələr çıxarmağa bəs edər. Əsas nəticəni isə heç şübhəsiz ki, Ermənistan çıxarmalıdır. Məğlub Ermənistan. Çünki rəsmi Bakı böyük qələbədən sonra ötən 2 ilə yaxın müddətdə məğlub tərəfə müharibə səhifəsini bir dəfəlik kapatmağa və regionun gələcək inkişafına hədəflənən layihələrə qatılmağa davamlı çağırışlar edir. Prezidentin bu fikirləri isə Azərbaycanın hayların hansı niyyətdə olduğunun fərqinə vardığının rəsmi təsdiqidir. Son vaxtlar Ermənistan rəhbərliyi yenə də hansısa status haqqında danışmağa başlayıb. Halbuki, müharibəyə son qoyulanda Ermənistan kapitulyasiya aktına məcburən imza atanda bizim Azərbaycan, Rusiya, Ermənistan rəhbərləri arasında şifahi razılaşma olmuşdur ki, status məsələsinə toxunulmur və Ermənistan müəyyən müddət buna əməl edirdi. Ancaq son zamanlar artıq bu adi hala çevrilib, gəx onların baş naziri, gəx xarici işlər naziri, Qarabağın statusundan danışırlar. Status hara gedib və statusuna nə olub, mən müharibədən sonra demişəm, təkrarlamaq istəmirəm. Və əgər Ermənistanda bunu kimisə unudubsa, mən təkrarlaya bilərəm. Amma hesab edirəm ki, hələlik buna ehtiyac yoxdur. Ona görə status haqqında danışmaq Ermənistan üçün hesab edirəm ki, çox təhlükəli məsələdir. Status, Minsk qrupu və digər məsələlərlə möhtəkirlik edərək Azərbaycanın sülh təklifini qəbul etmədikcə isə Ermənistan tək regionda deyil, elə beynəlxalq təşkilatlarda da sürətlə reytingini itirməyə məhkumdur. Məğlub tərəf sonuncu dəfə bu iddialarını ATƏT-in Parlament Assambleyasının Böyük Britaniyada keçirilən illik sessiyasında irəli sürdü. Ancaq yenə də fiasko ilə üzləşdi. Haylar Böyük Britaniyada ATƏT-dən ciddi yara aldıqlarını özləri etiraf edir. Məsələn, Hayastan fraksiyasının deputatı Lilit Qalstyan bəyan edir ki, erməni parlamentarilər Assambleyanın illik sessiyasında Ermənistan və Qarabağa dair düzəlişləri qətnamə layihəsindən sala bilmədilər. Nə saxta hərbi əsir, nə Minsk qrupu, nə də Qarabağ münaqişəsinin bitmədiyi məsələlərində hər hansı uğur əldə etmək alınmadı. Alınmayacaq da. Çünki dünya artıq post-müharibə həqiqətlərini qəbul edib. Haylar, ayılın və bilin ki, bu tezislərə əsla və əsla qayıdış olmayacaq. Prezidentin də vurguladığı kimi Qarabağ problemi artıq həll olunduğundan Minsk qrupunu hansısa şəkildə proseslərə yenidən qoşma cəhətləri Paşinyançıların hələ də paradokslardan qurtula bilmədiyi deməkdir. Minsk qrupu faktiki olaraq səhnədən gedib. Biz bu prosesin iştirakçısı olan ölkə deyirik ki, Minsk qrupuna ehtiyac yoxdur. 28 il heç bir nəticə hasil etməyən qrupa ehtiyac yoxdur. Bunu biz deyirik. Minsk qrupu həm sədrlər arasında soyu müxaribə gedir, yumuşaq desək. Faktiki olaraq özləri etiraf edirlər ki, Minsk qrupu qeyri-funksionaldır. Rusiya tərəfi deyir ki, Minsk qrupu artıq fəaliyyətsizdir və digər həmsədrlər bu deməli institutda son qoyub.
Ermənistan tərəfi yenə də dəqiqə başı Minsk qrupu belə gəldi, Minsk qrupu belə getdi. Bu nə deməkdir? Sadəcə olaraq yenə də biz bunun arxasında ölkəmizə qarşı ərazi iddiası görürük. Bir sözlə, erməni xəstəliyi sağalmaq bilmir ki, bilmir. Üstəlik, ermənilər üçün soyuq duş təsiri bağışlayan daha bir fakt. Rusiyanın Azərbaycandakı səfiri Mikhail Bocharnikov Şuşaya səfər edib. Hə, nə oldu? Yenə bir isterikanın şahidi olacaq. Axı, bundan əvvəl Bocharnikovun Kəlbəcərə səfəri Ermənistanda olduqca böyük hay-küy yaratmışdı. İndi isə Rusiyalı səfir 44 günlük müharibədən sonra ilk dəfə Şuşaya səfər etdi. Əslində burada qeyri-adi heç nə yoxdur. Çünki bir ölkə başqa bir ölkəyə səfirini göndərirsə, deməli, həmin dövlətin müstəqilliyini və ərazi bütövlüyünü tanıdığını rəsmən bəyan edir. Odur ki, Azərbaycan deyiləndə yalnız Bakı deyil, bütün sərhəd boyu ərazilər, elə o cümlədən də işğaldan azad olunmuş Qarabağ başa düşülür və ölkəmizdə çalışan bütün ölkələrin səfirlərinin bir nömrəli vəzifəsi Azərbaycanın ərazi bütövlüyünə hörmət etməkdir. Yəni, Rusiyalı səfir etməli olduğunu etdi. İndi qalır Amerika Birləşmiş Ştatları və Fransa səfirlərinin də bax belə bir addım atmalarına. Rəsmi Bakı həmin ölkələrin diplomatlarından da bu cür, yəni analoji addım gözləyir. Üstəlik, bu addımın atılması, etiraf edək ki, bizdən çox elə həmin ölkələrin səfirlərinə lazımdır. Çünki bugün hər kəs Azərbaycanın qarşılıqlı hörmət prinsipinə nə dərəcədə ciddi önəm verdiyini kifayət qədər gözəl bilir. Odur ki, Rusiya bir daha öz mövqeyini ortaya qoydu. İndi top Birləşmiş Ştatlar və Fransa diplomatlarında, başqa sözlə, həm də həmsədir ölkələrdədir. Elə bu yerdə yenidən ATƏT-in illik sessiyasına qayıdaraq, qəti şəkildə demək olar ki, Azərbaycan daha bir arzu olunmaz platformanı öz xeyrinə dəyişməyi bacardı. Erməni deputatı Lilit Qalstinyanın sonrakı ifadəsi isə ölkəsinin indiki bərbad durumuna tam şəkildə aydınlıq gətirir. Yəni, bunu biz yox, ermənilər deyir. Nə deyir onlar? Stat, ilk dəfə biz belə bir ciddi beynəlxalq tribunada Ermənistanın izolyasiyası və mövqe anlaşılmazlığı ilə rastlaşdıq. Statın sonu. Amma izolyasiya tək Avropa məkanı ilə məhdudlaşmayacaq. Haylar, son bəzi gəlişmələr ermənilərin regional çərçivədə də eyni aqibəti yaşaya biləcəyindən xəbər verir. Məsələn, ötən həftə bəlli oldu ki, Azərbaycan, Türkiyə və İran xarici işlər nazirlərinin Tehranda görüşü olacaq və tərəflər 3+3 formatının perspektivlərini birgə müzakirə edəcəklər. Belə görünür ki, həmin formatın fəaliyyəti ilə bağlı qərar Ermənistanın iştirakı olmadan veriləcək. Mərkəzi Asiya və regionun türk dil dövlətlərinin əməkdaşlıq prosesində aktiv iştirak marağı isə İrəvanın faktiki seçim imkanının getdikcə daraldığını və artıq, belə deyək ki, olmadığını göstərir. Əlbəttə ki, türk dövlətləri ilə bizim əlaqələrimiz bizim üçün prioritet məsələlərdən biridir. Və həm siyasi dəstək qarşılıqlı sürətdə ifadə olunur, önəmli layihələr üzərində müzakirələr aparılır, həm iki tərəfli, həm çox tərəfli formatda nəqliyyat, energetika, digər sahələr üzrə fəal əməkdaşlıq aparılır. Qonşu ölkələrlə əlaqələrimiz hər zaman bizim üçün əsas prioritetlərdən biri olub və bu il bu istiqamətdə addımlar atılıb. Mənim Rusiya, İran, Gürcüstan prezidentləri ilə bu il görüşlərim bir də bunu göstərir. Bəli, məğlub tərəf regional müstəvidə sıçrayışa nail olmaq üçün əsas tapa bilmir ki, bilmir. Haqqında danışdığımız Azərbaycan, Türkiyə və İran xarici işlər nazirlərinin üç tərəfli görüşü isə hayların öz iddiaları ilə bağlı Cənub dövlətinin dəstəyini də almadığını sübut edir. Bu həm də Ermənistanın İranın yardımı sayəsində dolaşıq labirintdən çıxacağına bəslədiyi ümidləri də alt-üst edir. Tehran regional tərəfdaş kimi məhz Bakını seçir.
İranın Ali Milli Təhlükəsizlik Şurasının katibi Əli Şamxalının Bakıya səfəri bunun açıq təsdiqidir. Prezident İlham Əliyevin qəbulunda olan Şamxani ərazi bütövlüyünü təmin etməsi münasibəti ilə xalqımıza təbriklərini çatdırdı. İranın Azərbaycanla dostluq münasibətlərinin inkişafında maraqlı olduğunu vurğuladı. Görüşdə iki tərəfli gündəliyə aid məqamlar, xüsusilə nəqliyyat kommunikasiya xətlərinin inkişafı və digər məsələlər ətrafında fikir mübadiləsi aparıldı. Beləliklə, Haylar regionda marağı olan bütün ölkələrin dəstəyini sürətlə itirməkdədir. Əgər İrəvan Avropa İttifaqının iştirakı ilə qərara alınan sülh təklifinə pozitiv yanaşma sərgiləməsə, mövcud izolyasiya daha da dərinləşəcək. Bu baxımdan İttifaqın xüsusi nümayəndəsi Toyvıqların bölgəyə səfərinin nəticələri çox ciddi maraq doğurur. İyulun 15-də Prezident İlham Əliyev Avropalı diplomatla görüşündə Brüssel sülh gündəliyi ətrafında yaranmış indiki vəziyyəti müzakirə etdi. Söhbət əsnasında sülh sazişinin imzalanması, kommunikasiyaların açılması, mina problemi, 1-ci Qarabağ müharibəsi zamanı itkin düşmüş soydaşlarımızla bağlı mövzulara da toxunuldu. Prezident Brüssel görüşlərinin nəticəsi olaraq əldə edilmiş razılaşmaların həyata keçirilməsi və Ermənistanın üzərinə götürdüyü öhdəlikləri yerinə yetirməsinin vacibliyini vurğuladı. Gördüyün odur ki, regionun post-müharibə konfigurasiyası məsələsində Bakı və Brüsselin mövqələrinin üst-üstə düşməsi bu kontekstdə konstruktiv yanaşmayan Ermənistanın neytrallaşması prosesinə yeni impuls verəcək. Bütün bunlar barədə daha ətraflı növbəti süjetdə. Brüssel sülh gündəliyinin birdən-birə Ermənistanda niyə bu qədər isterikaya səbəb olduğunu kimsə sağlam məntiqlə izah edə bilmir. Azərbaycanın post-müharibə strategiyasının fundamental əsasını təşkil edən 5 prinsipin mahiyyəti ətrafında oyun quran haylar hazırda bu prinsiplərlə bağlı konkret və rəsmi münasibət ortaya qoymalıdır. Çünki indiyə qədər qəbul olunan bəyanatların bəndləri məhz müharibədən sonrakı konfiqurasiyanı müəyyənləşdirir və bu konfiqurasiyada Qarabağın statusu adlı arxaik tezisə əsla yer yoxdur. Biz deyirik ki, bizim ərazi bütövlüyümüzü tanıyın, sərhədləri gəlin müəyyən eləyək, hərə öz ölkəsində yaşasın, bir-birinin işinə qarışmasın. Biz bunu deyirik. Və mənim tərəfimdən irəli sürülmüş sülh müqaviləsi üçün 5 əsas prinsipin mahiyyəti də budur. O cümlədən bir-birinə qarşı ərazi iddialarından əl çəkmə prinsipi də böyük önəm daşıyır. Və Ermənistan rəhbərliyi bu 5 prinsipi qəbul edib. İndi nəsə əlavə etmək istəyir, amma əsas fundamental prinsiplər budur. Azərbaycanın təklif etdiyi 5 prinsipə əlavələr etmək istəyən haylar tərəfdaş ölkələri də prosesə qoşmaq və dəstək qazanmaq niyyətindədir. Bu baxımdan Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin iyunun 16-sında Tbilisi-də baş tutan görüşünün nəticələri maraqla gözlənilir. Diplomatlar təkbətək görüşlə yanaşı Gürcüstan Xarici İşlər Nazirinin iştirakı ilə üç tərəfli formatda da bir araya gəliblər. Bu fakt artıq Gürcüstanın da regional əməkdaşlığa yeni imkanlar açan 10 noyabr bəyanatının icrası üzrə prosesə aktiv qoşulmaq niyyətindədir. Olduğundan xəbər verir. Əlbəttə, Rusiya və Avropa İttifaqının vasitəçiliyi ilə qəbul edilən sülh gündəliyi Ermənistanın 2020-ci il 10 noyabr təslimatı ilə üzərinə götürdüyü öhdəliklərin şərtsiz icrası ruhuna uyğundur. Lakin kartlar ortaya qoyulduqca aydın olur ki, Paşinyan prosesləri təkrar sıfır nöqtəsinə qaytarmağa çalışır. Bu nöqtəyə qayıdışın İrəvan üçün hansı fəlakətlərə yol açacağını yəqin ki, bəlli mərkəzlərdə də bilməmiş deyillər. Bunun nəticəsidir ki, beynəlxalq təşkilatlar Hayların istinad edə biləcəyi postulatlarla bağlı pesimist proqnozlar verir. Həmin postulatların bəzilərinə diqqət edək. 1. Dünya Qarabağ münaqişəsinin sona yetdiyini bir mənalı şəkildə bəyan edir. Ermənistan və Azərbaycan silahlı münaqişəyə 2020-ci ildə son qoydular və hər ikisi vətəndaşlarının təhlükəsiz və stabil gələcəyi naminə bir çox məsələləri humanitar səpkidə həll etməyə çalışır. Regionun 3 dövləti Ermənistan, Azərbaycan və Gürcüstan arasında oxşar cəhətlərdən biri ondan ibarətdir ki, 10 illiklər ərzində münaqişələrdən zərər çəkməklərinə baxmayaraq, regionda sülh və davamlı stabillikdə istəklidirlər. 2. İrəvanın sülh müqaviləsinə əlavə etmək istədiyi bəndlərin absurdluğu Avropa İttifaqının Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsi Toyvokların Ermənistana səfəri zamanı da dolayısı gündəmə gətirildi. Hazırda İttifaq öncədən bəyan etdiyi iyul-avqust
aylarında növbəti üç tərəfli görüşün anonsunun yalan çıxmaması üçün Paşinyan iqtidarı ilə detallı danışıqlar aparır. Bu danışıqların nəticəsində isə Azərbaycanın yaxın dövr üçün strateji hədəfləri müəyyənləşəcək. Əgər Ermənistanın bu cür siyasəti davam edərsə, Azərbaycan beynəlxalq hüquqa uyğun olaraq digər vasitələrdən, o cümlədən güc tətbiq etməklə əldə olunan razılığın həyata keçirilməsini təmin edə bilər. 3. Ermənistan hakimiyyəti və revanşistlər ideoloji baxışlarına görə güya fərqli proqramların daşıyıcısı olduqlarını göstərməyə çalışsalar da, reallıqda Qarabağ məsələsində son nəticəni sinxronlaşdırmaq yolu ilə gedirlər. Nəhayət 4. Ermənistan əməkdaşlıqla bağlı bütün təşəbbüsləri rədd etməklə özünün geopolitik blokadasını rəsmiləşdirməyə və buna görə də məsuliyyəti Azərbaycan və Türkiyənin üzərinə atmağa səy göstərir. Komando briqadaları barədə qorxulu nağıllar uyduran, bunu Türkiyənin layihəsi adlandıran və beynəlxalq birliyi Azərbaycan-Türkiyə hərbi əməkdaşlığına reaksiya verməyə çağıran haylar bir tərəfdən də onları qanunsuz silahlandıra biləcək dairələrə yaşıl işıq yandırır. Bunun sonunun nəyə varacağını isə qoy dəmir yumruğa dadanmış düşmən özü müəyyən etsin. Şübhəsiz, dünya erməniliyinin əbədi düşmən elan etdiyi qardaş Türkiyə əleyhinə siyasi kampaniyalar bu gün də davam edir. Ermənistanın 44 günlük müharibə dövründə Türkiyəyə yağdırdığı hədyanlar, erməni havadarlarının isə Ankaranı az qala terroru dəstəkləməkdə ittiham etməsi Türkiyənin qlobal nüfuzuna kölgə salmaq üçün göstərilən cəhdlərin tərkib hissəsi də sayıla bilər. Hayların sərhədlərin açılması və münasibətlərin normallaşdırılması üzrə start verdikləri proses isə sürprizlərlə müşahidə olunur. Başqa sözlə desək, İrəvan danışıqlar mövzusuna aid olmayan iddialar irəli sürür. Ankara ilə münasibətləri Azərbaycanın maraqlarının nəzərə alınmaması şərti üzərindən normallaşdırmağa çalışır. Paşinyançıların Azərbaycan-Türkiyə hərbi əməkdaşlığına qısqanc münasibəti, Ermənistan Xarici İşlər Nazirinin isə Yunanistan mətbuatına müsahibəsində Ankaranı açıq şəkildə tənqid etməsi anti-türk dairələrin qardaş ölkəyə qarşı hələ də məkirli planlara sahib olduğunu əyanı şəkildə təsdiq edir. Necə ki, bu tip qüvvələr 6 il öncə Türkiyədə dövlət çevrilişi cəhdinə əl atmışdılar. Yer gəlmişkən, Prezident İlham Əliyev 15 iyul Demokratiya və Milli Birlik günü ilə əlaqədar Türkiyə Prezidenti Rəcəb Tayyip Ərdoğana zəng etdi. Dövlət başçısı 2016-cı ilin məlum çevriliş cəhdlərinin qarşısının alınması zamanı həlak olanlarla bağlı başsağlığı verdi. Prezident Azərbaycan xalqının qardaş Türkiyə xalqına dəstəyini bir daha ifadə etdi. Dövlət çevrilişdən cəhdin dəf olunmasında şəxsən Rəcəb Tayyip Ərdoğanın rolunu və liderliyini xüsusi vurğuladı. Elə həmin gün Prezident Türkiyə əhəmkarına məktub da göndərdi. Məktubda deyilir, 6 il əvvəl qardaş Türkiyə xalqı vətəninin müstəqilliyini, suverenliyini müdafiə edərək dövlətçiliyə və demokratiyaya sahib çıxaraq əsl şücaət və qəhrəmanlıq nümunəsi göstərmiş, dünyaya bir daha qüdrətini və əzəmətini sübut etmişdi. 15 iyul hadisələri ilə əlaqədar təsis edilmiş demokratiya və milli birlik günü qəhrəman xalqınızın vətəninə və dövlətinə bağlılığının, dövlətçiliyə və demokratik ənənələrə sadiqliyinin təcəssümüdür. Həqiqətən də bir millət iki dövlət prinsipi əsasında həm sevincli, həm də kədərli günlərdə bir-birinə dayaq olan xalqlarımız məhz çətin anlarda da qarşılıqlı dəstək göstərərək qardaşlığını sübuta yetirdilər. Eyni münasibəti biz Türkiyədən 44 günlük müharibə dövründə gördük. Məhz qardaş dövlətin siyasi və mənəvi dəstəyi ermənipərəst qüvvələrin müdaxiləsinin qarşısını aldı və Azərbaycan tarixi ədaləti bərpa edərək torpaqlarının işğalına son qoydu. İki ölkənin bundan sonra da bir yerdə olacağı bir mənalıdır. Buna kimsənin şübhəsi olmasın. Ötən ilin iyununda imzalanan Şuşa bəyannaməsi ilə bu münasibətlər strateji müttəfiqlik səviyyəsinə qalxdı və heç də təsadüfi deyil ki, bugün Cənubi Qafqazda təhlükəsizliyin təminində Azərbaycan və Türkiyə yenə də birgə addımlayırlar. Azərbaycan və Türkiyə istənilən qarşıda duran vəzifəni icra etməyə hazırdır, buna qadirdir. Bizim tariximiz parlaqdır. Və tariximizin ən önəmli anlarında biz bir yerdəyik. Türk millətinin qəlbindəki Azərbaycan sevdasını
kim söküp atabilir? Kardeşler arasına kim mesafe koyabilir? İki kardeşi hangi hudut ayırabilir? Bu hududu kimler çizmiş gönlüme? Dar geliyor, dar geliyor kardeşim. Ben defalarla demişim ki Türkiye'nin artan gücü bizi güçlendirir. Ve biz birbirimize güç katarak büyük dünya çapında bir güç merkezine çevrildik. Karabağ zaferi milletimizin kahramanlık destanlarının en son örneği. Aziz kardeşim, Sayın Cumhurbaşkanı Recep Tayyip Erdoğan'ın Azerbaycan tek değil, Türkiye onun yanındadır. Muharibenin ilk saatlerinde demesi bize elave güç verdi, ruh verdi, inan verdi. Ama henüz önümüzde kat edilecek çok mesafe var. Her hususta olduğu gibi savunma sanayinde de gençlerimizin birikimine, enerjisine, azmine, gayretine güveniyoruz. Teknofest işte bu güvenin sembolü bir etkinlik. Teknofest bizim birliğimizin nöbeti nümayişidir. Onun tezahürüdür. Teknofest ilm, inkişaf, bilik, teknolojiya bayramıdır. Ve Teknofest'te iştirak eden gençler eminim ki bu tarihi günü her zaman yatta saklayacaklar. Azərbaycan hərbi qüdrətini bundan sonra da artıracaq və Qarabağın bərpasını inamla davam etdirəcək. Ölkəmizin iqtisadi imkanları, iqtisadi müstəqilliyin təmini dünyada müşahidə olunan tənəzzülün zərərli tərəflərindən yan keçmək üçün möhkəm baza, zəmin yaradır. İqtisadi müstəqillik həm də siyasi və beynəlxalq müstəvidə yürüdülən qətiyyətli kursun qarantıdır. Prezident müşavirədə bu istiqamətdə əldə edilən nəticələri xüsusi diqqətə çatdırdı. Belə ki, cari il ərzində iqtisadiyyat 6,2%, qeyri neft iqtisadiyyatı 9,6%, sənaye sahəsində ümumi sənaye istehsalı 2,1%, qeyri neft sənaye sahəsində 11,5% artım var. Sosial sahəyə gəlin baxaq. Əhalinin gəlirləri təxminən 20%, orta əmək haqqı 14%, pensiya 10%-dan çox artıb. Düzdür, inflyasiya bu artımların bir hissəsinə müəyyən təsir göstərir, ancaq hazırda bütün dünyada oxşar tendensiyalar var. Neftin qiymətlərində qalxma müşahidə olunsa da, dünyanın kapital bazarlarının çöküşü bu sahədə tam rentabeli nəticənin əldə edilməsinə ciddi şəkildə mani olur. Bəzən kimsə fikirləşir ki, neftin qiyməti artıb, Azərbaycan daha çox zənginləşib. Bəli, neftin qiyməti artıb, amma bizim ehtiyatlarımız, onlar istiqrazlardadır, əsasən səhmlərdədir. Qaçsınlar, baxsınlar, dünyanın kapital bazarları necə çöküb. Və nə qədər biz orada, əlbəttə, bu müvəqqətidir. Bütün, deməli, suveren fondlar bu vəziyyətlə üzləşiblər. Mən indi başqa suveren fondların itkilərini demək istəmirəm. Amma burada 10 milyardlarla itkilərdən söhbət gedir. 10 milyardlarla itkilərdən söhbət gedir. Böyük suveren fondların, deməli, bu kapital bazarının çökməsi nəticəsində. Bizə də bu mənfi təsir göstərir. Ancaq biz öz işimizlə, islahatlarla elə işləyirik ki, heç kim bunu hiss eləmir. Beynəlxalq mütəxəssislər dünya iqtisadiyyatının tənəzzülə uğrayacağı barədə proqnozlar verir. Möhtəbər beynəlxalq qurumlar, maliyyə institutları resesiyanın qaçılmaz olduğunu bildirirlər. Əlbəttə, Azərbaycan da buna hazır olmalıdır. Ölkədə iqtisadi inkişaf, sosial məsələlərin həlli, ordu quruculuğu, Qarabağın bərpası, nəhəng infrastruktur layihələri, nəqliyyat, energetika layihələri yalnız daxili imkanlar hesabına təmin olunur. Məsələn, bugün xarici ticarət 70%, ixrac 2 dəfə, qeyri neft ixracı 25%-dən çox artıb. Xarici ticarət balansının müsbət saldosu 6 ayda 12,1 milyard dollar. Xarici borc ümumdaxili məhsulun cəmi 10,7%-ni təşkil edir. Bir sözlə, iqtisadi sahədə bu 6 ayda görülmüş işlər əlbəttə ki, aparılan islahatların nəticəsidir və
bu nəticələr, bu rəqəmlər deməyə əsas verir ki, ilin sonuna qədər də bütün nəzərdə tutulmuş planlar reallaşacaq. Bir neçə kəlmə energetika sektoru ilə bağlı demək istərdim, çünki bizim üçün bu həmişə prioritet olub, amma bugün bizim enerji imkanımız bir çox ölkələr üçün də böyük önəm daşıyır və bu sahədə də biz planlı şəkildə işimizi aparırıq. Əlbəttə ki, uzun illər ərzində böyük hazırlıq işləri gedib ki, bərpa olunan enerji növləri Azərbaycanda inkişaf etsin və ilk növbədə xarici investorlar hesabına və nəhayət buna nail ola bilmişik. Şübhəsiz, hazırda qarşıda duran əsas vəzifələrdən biri işğaldan azad edilən ərazilərin ölkə iqtisadiyyatına, reinteqrasiyasına nail olmaqdan ibarətdir. Digər tərəfdən, Qarabağ regionu təbii resurslar və alternativ enerji mənbələri ilə də zəngindir. Dünyada baş verən kataklizmlər, iqtisadi və enerji böhranı, ərzaq qıtlığı şəraitində bölgənin bütün potensialının realizəsi prioritet məqsədlər sırasındadır. Eyni zamanda rəsmi Bakı nəqliyyat logistika layihələrinin icrası, Azərbaycanın beynəlxalq nəqliyyat hubuna çevrilməsi ilə bağlı da konkret addımlar atmaq niyyətindədir. Buna ölkəmizin həm iqtisadi gücü, həm də sahib olduğu beynəlxalq dəstək tam şəkildə imkan verir. Regional və qlobal arenada əldə edilən uğurlar isə daxili, sosial, iqtisadi və digər xarakterli proqramların qısa müddətdə yerinə yetirilməsinə təkan verəcək. Heç şübhəsiz ki, son nəticədə bunlar ölkə vətəndaşının sosial-iqtisadi rifahının, sosial müdafiəsinin gücləndirilməsini şərtləndirəcək. Azərbaycanın iqtisadiyyatı qlobal iqtisadiyyata inteqrasiya olunubdur və bu ilavə vasitə həm Azərbaycanın xarici ticarətindən, həm də investisiya fəaliyyəti ilə əlaqələndirilir. İlk 6 ayda göstəricilərimiz səsləndirildi, iqtisadiyyatımız artır, xüsusilə qeyri-neft sektoru artır və bu da bizim üçün ən sevindirici haldır. Qeyri-neft sektorunun inkişaf etdirilməsi nəyə görə Azərbaycan üçün böyük bir önəm kəsb edir? Məhz ona görə ki, qeyri-neft sektoru Azərbaycanda daha çox iş yerləri yaradan bir sektordur. Təbii ki, Azərbaycanda ənənəvi olaraq neft-qaz sektoru mühüm bir yer tutur, amma təəssüf olsun ki, neft-qaz sektoru iş yerlərinin yaradılmasında müəyyən qədər məhduddur. Ona görə də Azərbaycan vətəndaşlarını yüksək keyfiyyətli, yüksək əmək haqlı işlə təmin etmək üçün qeyri-neft sektorunun inkişaf etdirilməsi xüsusilə önəmlidir. Təkcə cari il ərzində 3-cü sosial islahat paketi çərçivəsində 3 milyon 400 min vətəndaşımızı əhatə edən böyük bir islahatlar paketi icra olunubdur. Bu paket çərçivəsində əmək haqqı segmenti üzrə 1 milyon 200 min vətəndaşımıza əlavə olaraq 1 milyard 100 milyon manat məbləğində əmək haqqı artımları edilibdir. Həm minimum əmək haqqı 20% artırılaraq 300 manata çatdırılıbdır. Eyni zamanda bir çox sektorda çalışanların əmək haqqları ciddi şəkildə artırılıbdır. Əlavə olaraq sosial ödənişlər segmenti isə 2 milyon 300 min vətəndaşımızı əhatə edibdir və minimum pensiya 20% artırılaraq 240 manata çatdırılıbdır, orta pensiya 11% artaraq 364 manata, yaşa görə pensiya 395 manata çatıbdır və sosial müavinətlər isə 34%, Azərbaycan Respublikası Prezidentinin təqaüdləri isə 26% artırılıbdır. Qlobal iqtisadiyyatdə baş verən mənfi meyllərə baxmayaraq 2022-ci ilin birinci yarısında ölkə iqtisadiyyatində yüksək iqtisadi artım tempoları müşahidə olunmuşdur. Belə ki, qeyri-neft qaz sektorunun prioritet sahələri arasında əlavə dəyər qeyri-neft qaz sənayesində 11%, o cümlədən qeyri-neft qaz emal sənayesində 15%, nəqliyyat sektorunda 27%, turizm və ictimai yaşadə 86%, informasiya və rabitə sektorunda 14% artmışdır. Kənd təsərrüfatında ola bilsin ki, iqlimlə bağlı ilk 6 ayda artım hələ ki, müsbət zonadadır, lakin minimal müsbət zonadadır. Sənaye zonalarının ölkədə sənayeləşmə proseslərinə tövbəsi artmaqdadır. 2022-ci ilin birinci yarısında ötən ilin eyni dövrü ilə müqayisədə sənaye zonaları istehsal üzrə 53%, ixrac isə 2 dəfə artmışdır. Necə deyərlər, rəqəmlər göz önündədir.
Göründüyü kimi, qlobal miqyasdə yaşanan siyasi, iqtisadi, sosial kataklizmlərə rəğmən Azərbaycan müxtəlif istiqamətlərdə kifayət qədər uğurlu nəticələr ortaya qoyur. Ümumdaxili məhsulun inkişaf dinamikası və ölkə iqtisadiyyatının artım statistikası göz önündədir. Niyə? Yəni, bu uğurları şərtləndirən əsas amillər nədir? Bu günün nəticələrini doğuran addımlar 3-5 il deyil, ən azı 10-15 il əvvəl atılıb. Başqa sözlə, bu günün nəticələri və bir qədər öncə qeyd olunan statistika ilk növbədə Prezident İlham Əliyevin uzaqgörən siyasətinin real göstəricisi, zamanında atılan uğurlu addımların, düşünülmüş strateji fəaliyyət proqramının mühüm tərkib hissəsidir. Və bugün dövlət başçısının müşavirədəki yekun nitqində ölkəmiz qarşısında müəyyən etdiyi prioritet vəzifələr, inkişaf kursu da əslində gələcək 10-15 yaxud 20 ilin uğurlu nəticələrini reallaşdıracaq praktik addımlardır. Gəlin görək, nədir bu vəzifələr? İlk növbədə gələn ilin büdcəsi ilə bağlı iş artıq başlamalı. Bütün qurumlar arasında koordinasiya aparılmalı və 2023-cü ilin büdcəsi qarşıda duran vəzifələri icra etmək üçün şərait yaratmalıdır. Dövlət artan imkanları maksimum səmərə ilə ölkənin inkişafı və insanların sosial rifahına yönəltməyi hədəfləyir. Bu isə deməkdir ki, növbəti ilin büdcəsində də sosial istiqamət prioritet seçiləcək. Beləliklə, infrastruktur, suvarma və içməli su layihələri icra edilməli, azad edilmiş ərazilərdə yaşayış binaları, kəndlər qurulmalı, Qarabağın bərpasında dövlət və özəl sektorun tərəfdaşlığı təmin olunmalı, investisiya iqlimi daha da yaxşılaşdırılmalı, kadr hazırlığı və dövlət xətti ilə xaricdə təhsil proqramı işə salınmalı, turizm potensialının nümayişi üçün ölkədə müntəzəm forumlar, konferanslar təşkil olunmalıdır və s. Bugün Qarabağ və Şərqi Zəngəzurda daimi iş yerləri yaradılır. Bölgədə 9,5 stansiya, Şuşa şəhərində otellər fəaliyyət göstərir. Şuşada 5 ulduzlu otel də inşa edilir və həmin otel gələn il istifadəyə veriləcək. Bundan başqa, tarixi obyektlərin təmir edilməsi prosesi də yeni iş yerlərinin yaradılmasına heç şübhəsiz ki, mühüm töhfə verir. Keçmiş məcburi köçkünlər arasında da seçim aparılmalıdır. İxtisaslar üzrə, məsəl üçün, energetika, xidmət sektoru, ondan sonra sosial sahə, məsəl üçün, həkimlər, müəllimlər, məsəl üçün, indi Ağdam şəhərində məktəb tikilir sürətlə. İndi orada kim dərs deyəcək? Ağdamdan olan müəllimlər orada yaşamış, yaxud da ki, onların uşaqları, onların nəvələri. Buna xüsusilə fikir vermək lazımdır. Bu yolla keçmiş məcburi köçkünlər daha da tez öz doğma torpaqlarına qayıdacaq və onları eyni zamanda iş yerləri ilə təmin edəcək. İndi Şuşa şəhərində həstəxana, məktəb tikilir, bir neçə deməli, mədəniyyət obyekti. Orada çalışacaq insanların əlbəttə ki, əksəriyyəti Şuşalılar olmalıdır. Buna fikir verin. Çünki bu çox vacib olan məsələdir. Azərbaycanda ideal sosial dövlət modeli formalaşmaqdadır. Postmüharibə dövründə bu prosesin daha sürətlə getməsi, eləcə də dövlət büdcəsinin məhz sosial yönümlə xarakteri, vətəndaş marağı və əhalinin rifah halının yaxşılaşdırılması məsələlərinin prioritet seçildiyini söyləməyə tam şəkildə əsas verir. Xüsusilə əhalinin həssas kateqoriyasına olan ali diqqət dövlətin ən çətin anlarda belə vətəndaşını qorumağı əsas vəzifəsi hesab etdiyini sübuta yetirir. Həmin kateqoriyaya şəhid ailələri və müharibə ailələri də daxildir. Bugün müharibə iştirakçıları və vətən uğrunda canından keçən şəhidlərin, ailələrinin sosial təminatı dövlətin bir nömrəli strateji vəzifəsi prioritet istiqamətidir. Onların mənzil şəraitinin yaxşılaşdırılması, qazilərin avtomobillərlə təminatı və sosial ödənişlər paketi dövlət tərəfindən göstərilən sosial qayğının real ifadəsidir. Əlbəttə ki, müharibədə qəhrəmanlıq göstərmiş hərbçilərin sosial problemləri daim diqqət mərkəzindədir və müvafiq göstərişlər verilmişdir və əmək və əhali və sosial müdafiəsi Nazirliyi bu müddət ərzində müharibədən sonrakı dövr ərzində böyük işlər görüb bunu hamı bilməlidir və müharibədə əlil olmuş demək olar ki, bütün hərbçilərə
ən müasir protezlər artıq onlar təmin olundular. Dördüncü nəsil protezlər. Bu protezlər ki, insan rahat yaşaya bilər, gəzə bilər, hətta futbol oynaya bilər, qaça bilər. Bunu biz edirik. Bu çox baxalı texnikadır və o texnologiya elədir ki, o vaxt aşırı dəyişdirilməlidir. Biz bunu edirik və edəcəyik, çünki öz sağlamlığını itirmiş hərbiçilər dövlət tərəfindən qayğı ilə daim əhatə olunmalıdır. Dövlət bunu edir və yerlərdə məmurlar da bunu heç vaxt unutmamalıdır. Şəhid ailələri və müharibə əlillərinin hər zaman dövlət qayğısı ilə əhatə olunması, onların sosial problemlərinin dərhal həlli dövlət üçün ümidə məsələdir. Prezident İlham Əliyevin göstərişi ilə post-müharibə dövründə icra olunan sosial dəstək paketləri 100 min şəxsi əhatə edib. Onlara 166 min xidmət göstərilib. 93 min nəfərə 103 min sosial ödəniş təyin olunub. Mənzil proqramı 5 dəfə genişləndirilib. 2021-ci ildə 3 min, bu il 1500 mənzil verilib. Ümumilikdə 12500 şəhid ailəsi və müharibə əlidir mənzil və fərdi ev, 7400 müharibə əlidir avtomobillə təmin olunub. Azərbaycan xalqına qələbə sevinci bəxş edən vətən oğulları və onların ailələri ən yüksək ehtirama layiqdir. Cəmiyyət israrla öz qəhrəmanlarını qoruyur və onların maddi şəraitinin yaxşılaşdırılmasını alqışlayır. Müqayisə üçün deyək ki, dünyanın heç bir yerində Azərbaycanda müharibə iştirakçıları ilə bağlı həyata keçirilən sosial proqramların bənzəri yoxdur. Dövlətin xüsusi diqqəti sayəsində vətən müharibəsinin 200 hərbçisi, ümumilikdə 300 müharibə əlili son nəsil protezlər, 1400 müharibə əlili 17 min reabilitasiya vasitəsi, 5 min ailə sosial-psixoloji 1500 şəxs reabilitasiya xidmətləri ilə təmin edilib. 11 min şəxs aktiv məşğulluq proqramlarından cəlb olunub. Vahid əlaqələndirmə mərkəzləri tərəfindən 30 min şəxsə xidmət göstərilib. Beləliklə, əhalinin həssas təbəqəsinin sosial məsələlərinin həlli istiqamətində geniş miqyaslı işlər görülür. Dövlət, qazilərin sosial ehtiyaclarının ödənilməsi, onların özlərini cəmiyyətin ayrılmaz hissəsi hesab etmələri üçün sosial və psixoloji reabilitasiya proqramlarını ardıcıl və uğurla həyata keçirir. Bütün şəhid ailələri, hansılar ki, hələ növbədədir, yaxın gələcəkdə evlərlə təmin ediləcək. Reabilitasiya mərkəzləri yaradılmışdır və ən müasir texnologiyalarla təchiz edilmişdir. Minlərlə xidmət göstərilir. Müharibə əlilləri üçün, veteranlar üçün, şəhid ailələri üçün məşğulluq marafonları keçirilir və ümumiyyətcə bu kateqoriyadan olan insanları fəal işə cəlb etmək üçün böyük işlər görülür. Bu, bəlkə də unudulur, bəlkə də bunu daha çox göstərmək lazımdır və qiymətləndirmək lazımdır. Özü də bu boyda bizim qarşımızda işlər ola-ola. Bir sözlə, Azərbaycan xalqı şəhidlərə və qazilərə yüksək dəyər verir. Çünki məhz şəhid və qazilərimizin qəhrəmanlığı sayəsində torpaqlarımız düşməndən geri alındı. Onların şücaətləri nəticəsində bugün Azərbaycan bayrağı azad edilmiş torpaqlarda və şərəf yerimiz olan Şuşada dalğalanır. Daha ətraflı növbəti süjetdə. Şəhid ailələri və müharibə əlillərinin sosial müdafiəsinin gücləndirilməsi dövlət siyasətinin əsas xəttini təşkil edir. Bu kateqoriyadan olan şəxslərin həyat şəraitinin və rifahının yaxşılaşdırılması məqsədi ilə geniş miqyaslı sosial dəstək tədbirləri həyata keçirilir. Ana hədəfimiz əlbəttə ki, Ali Baş Komandanlığınız altında Azərbaycan ordusunun vətən müharibəsində böyük zəfər qazanmasından sonra şəhid ailələri, müharibə əlilləri, müharibə iştirakçılarının sosial müdafiəsi, sosial dəstək tədbirlərinə yönəlibdir və ötən dövr ərzində, post-müharibə dövründə 100 min unikal fərdə 193 min xidmət göstərilibdir. Bunun ən böyük istiqaməti sosial ödənişlərdir. Sosial ödənişlər çərçivəsində 94 min unikal şəxsə 105 min sosial ödəniş təyin olunubdur və bu ödənişlərin məbləğləri də ötən il sosial müavinətləri 60% artırılıbdır. Bu il isə təqaüdləri 60% artırılıbdır.
O cümlədən şəhidlərin ailə üzvləri olan təxminən 8 min nəfərə, 2-ci Qarabağ müharibəsi veteranlarından 81.900-ə yaxın şəxsə aylıq sosial ödənişlər təyin olunub. Pus müharibə dövründə ümumiyyətlə 2500-dən çox qazimiz agentliyin tabeliyindəki reabilitasiya müəssisələrində reabilitasiya xidmətlərinə cəlb olunmuşdur. Postmüharibə dövründə 264 müharibə əhlinə minik avtomobili verilib. Vətən müharibəsindən sonra həmçinin 12,1 mindən çox qazi və şəhid ailəsi aktiv məşğulluq proqramlarına cəlb edilib. Son 2 ildə mən qayğını görürüm. Həqiqətən həkimlərimizdə, tibb bacılarımızda, valla sağ olsun dövlətimizdə qayğını gördük. Dövlət başçımız, ən birinci dövlət başçımızdan gördük. Vətən müharibəsi iştirakçıları müalicə üçün xarici ölkələrə də göndərilir. İyulun 1-dən isə əlillik sayəsində tətbiq olunacaq yeni meyarlar müəyyənləşib. 11 min müharibə əlimiz və müharibə veteranımız sosial-psixoloji dəstək və reabilitasiya proqramlarına cəlb olunubdur. Onlara 21 min reabilitasiya vasitəsi təqdim edilibdir və qeyd etdiyiniz kimi artıq 200 vətən müharibəsi əlimiz hansılar ki, əzalarını itirmişdilər. Onlar üçün artıq ən yüksək texnologiyalı 4-cü nəsil müasir protezlər təchiz edilibdir. Əlavə olaraq daha öncəki dövrdə müharibə əlilliyi olan Qarabağ müharibəsi əlillərimizdən 130 nəfərə də bu protezlər təmin edilibdir. Yəni, sağ olsunlar, belə reabilitasiyalar yaradıblar, gəldik, malicə aldıq, irəliləyiş olur. Bunu da özümüz hiss edirik, sağ olsun dövlət başçımız. Bütün bunlar bir daha təsdiq edir ki, sosial cəhətdən həssas əhali qruplarının, o cümlədən əlilliyi olanların, şəhid ailələrinin, müharibə əlilləri və veteranların, minadan zərər çəkənlərin sosial müdafiəsinin gücləndirilməsi ardıcıl xarakter alıb. Sosial proqramlar qarşıdakı dövrdə də genişlənəcək. Rövşən İlyasov, Elmin İbadov, Həftə. Bir qədər öncə toxunduğumuz məqam, yəni bərpa olunan enerji növləri ilə bağlı mövcud potensialın tam realizəsi də strateji hədəflərdən biridir. Artıq kontraktlar imzalanıb, qarşıda yeni kontraktların da imzalanacağı gözlənilir. Xəzər dənizində külək elektrik stansiyalarının tikintisi ilə bağlı təkliflər səslənir. Bu sahəyə investisiya qoymaq istəyənlərin sayı kifayət qədərdir. Digər mühüm məsələ əsas ixrac yolları ilə bağlıdır. Zəngəzur dəhlizi, Qara dənizin altından çəkiləcək kabel, ənənəvi Azərbaycan-Gürcüstan-Türkiyə yolu, İran-Azərbaycan elektrik bağlantısı kimi infrastrukturlara yenidən baxılması tələb olunur. Əgər Azərbaycan orta hesabla ildə 1000 megavat gücündə elektrik enerjisi ixrac edə bilirsə, mövcud resurslardan yararlanmaqla bu rəqəmin gələcəkdə düz 5000 megavat gücünə qədər qaldırılması da mümkün görünür. Azərbaycanın gələcək inkişafında ixrac coğrafiyasının genişləndirilməsinin önəmli yeri var. Xüsusilə kənd təsərrüfatı məhsullarının satış bazarlarının tapılması məsələlərində rəqabət amili nəzərə alınmalı. İxracın şaxələndirilməsi hesabına gələcəkdə qeyri neft sektorunun inkişafına nail olunmalıdır. Prezident kölgə iqtisadiyyəti ilə mübarizənin gücləndirilməsini də vacib məsələlərdən biri hesab edir. Əfsuslar olsun ki, bəzi etimad göstərdiyim kadrlar bu etimadı doğrultmayıblar və kölgə iqtisadiyyatı əlbəttə hər ölkədə var. Əsas məsələ onun həcmidir və dövlətin, hökumətin buna münasibətidir. Ona görə dövlətin və hökumətin buna münasibəti belədir ki, bu Azərbaycanda olmamalıdır və bizim əlimizdədir ki, bu olmasın. Çünki texnologiyalar inkişaf edir, nəzarət etmə imkanlar yaranır, yeni imkanlar və burada kölgə iqtisadiyyatı adlı bir, necə deyərlər, mənfi faktor olmamalıdır, yaxud da ki, minimuma endirilməlidir. Ona görə ən qabaqcıl texnologiyalar tətbiq edilməlidir, uçot, nəzarət və əlbəttə ki, kadrların yerləşdirilməsi. Əgər qurumun başında dayanan kadr öz cibinə işləyirsə, hansı istəyirsən elektron nəzarət vasitəsi olursa olsun, onsuz da onun heç bir əhmiyyəti olmayacaq. Azərbaycan dövləti postmüharibə proqramını ermənilərdən fərqli olaraq praqmatizm, sağlam məntiq və qarşılıqlı faydalı əməkdaşlıq prinsipləri üzərində qurur. Çünki xalqımız müharibə istəmir. Yeni dövrün qanunları çərçivəsində bölgənin inkişafına investisiya qoymağı hədəfləyir. Regionun gələcəyini qaranlıq görən və barış deyil, məhz düşmənçiliyi seçən yeganə dövlət isə Ermənistandır. Haylar düşünürlər ki, məğlubiyyət hardasa unudulacaq və onlar yenidən
toparlanmaq üçün stimul əldə edəcəklər. Onlara elə gəlir ki, Ermənistanın pozucu fəaliyyəti Cənubi Qafqazın gələcəyini daim təhdid altında saxlayacaq. Onlar hətta güman edirlər ki, dünya birliyi ağlını itirərək Azərbaycanın nəinki Avropa, bütün dünya üçün strateji önəm daşıyan layihələrinə yox deyəcək. Vahiyların qeyri-rasional, dəyərsiz, heç bir dividend vəd etməyən, qarşılıqlı deyil, yalnız ermənilərin maraqlarına cavab verən layihələrinə dəstək ifadə ediləcək. Elə məhz bu düşüncədə olduqları üçün də ehtimal edirlər ki, Zəngəzur dəhlizi adlı bir mega layihənin qarşısını hər hansı bir yolla, hər hansı bir metodla erməni təfəkkürü ilə ala biləcəklər. Bu günə qədər Zəngəzur dəhlizinin mehri hissəsində tikiləcək dəmir yolunun texniki iqtisadi əsaslandırılması yoxdur. Texniki iqtisadi əsaslandırma olmadan heç bir layihə icra edilə bilməz. Və dəmir yolunun tikintisi üçün texniki iqtisadi əsaslandırma bir neçə ay tələb edir onu hazırlamaq üçün. Deməli, hələ bu işə başlanılmayıb. Avtomobil yolunun marşrutu bizə verilməyib. 1 il 8 ay keçibdir. Dəfələrlə mən bu məsələni qaldırmışam. O cümlədən Brüssel görüşlərində 3 dəfə qaldırmışam. Deməli, mənim Ermənistanın baş naziri və Avropa İttifaqı Şurasının prezidentinin görüşləri əsnasında bu günə qədər bizə marşrut verilmir. Gəlin belə bir sual üzərində düşünək. Marşrutun verilməməsi hansı anlama gəlir? O anlama gəlir ki, Ermənistan məğlubiyyət şərtlərini yerinə yetirmək istəmir. Həm Azərbaycanın, həm də beynəlxalq birliyin təzyiqləri ilə üzləşməmək üçün baykot xarakteri daşıyan əməlləri də açıq etiraf etməkdən çəkinirlər. Amma daha dəqiq desək, qorxurlar. Erməni baş bilənləri bir tərəfdən nəinki Zəngəzur dəhlizindən, Zəngəzur sözünün özündən belə dovşan kimi qorxur, lakin digər tərəfdən də üzərimə götürdüyü möhtəlikləri yerinə yetirmirəm deyə bilmir. Çünki bunu deməyin nə ilə nəticələnəcəyini haylar kifayət qədər gözəl bilir. Amma ya vəlvələdən, ya da zəlzələdən xeyri yoxdur. Zəngəzur dəhlizi icra olunacaq. Ermənistan istəsə də, istəməsə də. Və Zəngəzur dəhlizinin reallaşması üçün bölgədə təhlükəsizliyin təmini əsas şərtdir. Düşmən mütəmadi qaydada sərhəd zonasında atəşkəsi pozaraq təxribatları əl atır. Lakin bu yolla götürülən öhdəliklərdən qaçmaq əsla və əsla mümkün olmayacaq. Ermənilər təxribatların onlara baha başa gəldiyini heç zaman unutmamalıdırlar. Elə iyulun 12-sində ikinci ilini qeyd etdiyimiz Tovuz əməliyyatları zamanı olduğu kimi. Bax, bu hadisəni xatırlatmamız təsadüfi deyil, əziz tamaşaçılar. Çünki haylar 2 il bundan öncə istinad etdiyi taktikanı bu gün də davam etdirirlər. Elə 2020-ci il iyulun 13-də Tovuz rayonunun Ağdam və Dondarquşlu kəndlərini min atanlardan və toplardan atışə tutarkən də ermənilər 2016-cı ilin aprel məğlubiyyətinin əvəzini çıxacaqlarına ümid edirdilər. Vaxtilə Ohanyan Səddi adlı müdafiə istehkamının Azərbaycan ordusu tərəfindən darmadağın edilməsi Tovuz döyüşlərində də düşmənin oxşar aqibətlə üzləşəcəyindən xəbər verirdi.
Ölkəmizə məxsus UAZ avtomobilinin Ermənistan sərhədlərini keçdiyi ətrafında əks təbliğata başlayan Nikol Paşinyanın hərbi avantyurası ermənilərin 30 illik ideologiyasının çürüklüyünü bir daha nümayiş etdirdi. Beləliklə, Tovuz əməliyyatları ilə 44 günlük vətən müharibəsində əldə edilən qalibiyyətin əsası qoyuldu. İyul döyüşlərindən start götürən hərbi zəfər yolu noyabrın 10-da Ermənistanın kapitulyasiya aktına imza atması ilə başa çatdı. İyul hadisələri və daha sonraki proseslər həmçinin ölkədə xalq lider ordu birliyinin real təzahürü, bu xalqın öz torpaqlarını azad etmək naminə ayağa qalxmağa hər an hazır olduğunun təntənəsi kimi həmişə yaddaşlarda qalacaq. Bugün bütün dünya görür ki, Qarabağ Azərbaycandır. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Eşq olsun Azərbaycan ordusuna, yaşasın Türkiyə-Azərbaycan dostluğu qardaşlığı, yaşasın Azərbaycan əskəri. Təbii, bütün dünya, o cümlədən İravanı post-müharibə reallıqları ilə barışdırmağa çalışan regional oyunçular, Avropa İttifaqı və Rusiya, Ermənistanın köhnə səhvləri təkrarlamasını və yeni təxribatlara əl atmasını arzulamır. Haylara verilən həm siyasi, həm də maddi dəstək məhz bununla bağlıdır. Hərçənd sülh gündəliyini irəli sürən Brüssel hazırda Ermənistanın heç bir müstəvidə qərbə hansısa dividend qazandırmayacağını kifayət qədər gözəl bilir. Azərbaycana gəlincə isə Dünya Birliyi Azərbaycanla qlobal layihələr üzərində işləyir və sülhün təminində ölkəmizin mövqeyinə dəyər verir. Son zamanlar həm beynəlxalq təşkilatlar, həm də rəsmi Bakı ilə tərəfdaşlığı gücləndirməyə çalışan ayrı-ayrı dövlətlərin Qarabağda icra olunan layihələrdə aktiv iştirakə dair bəyanatlar verməsi Azərbaycana olan etimadın və inamın real ifadəsidir. Bölgəyə xarici investisiyanın yatırılması isə dirçəliş prosesinin sürətlənməsi və Qarabağın beynəlxalq turizm zonasına çevrilməsi ilə nəticələnəcək. Bütün işlər plan üzrə gedir, infrastruktur işləri, artıq yaşayış binalarının inşasına başlanılıb, Ağlı kəndi istifadə verilib, şəhərlərin, 5 şəhərin baş planı təsdiqlənib və yeni yaradılacaq kəndlərin yerləri müəyyən edilib və ola bilsin ki, bu il yeni kəndlərin inşası ilə bağlı, yaradılması ilə bağlı biz məşğul olacaq. Tarixi abidələrin bərpası. Yəni, burada hər şey plan üzrə gedir və qeyd etdiyim kimi bu bölgə nümunəvi bölgə olacaq. Nəinki Azərbaycan üçün, dünya üçün. Və biz hər şeyi planlı şəkildə edirik. Əlbəttə ki, tələsirik, amma eyni zamanda tələskənliyə yol vermirik. Prezidentin toxunduğu son məqam olduqca həssasdır və adiyyəti orqanlar bu xəbərdarlıqdan düzgün nəticə çıxarmalıdır. Dövlət başçısının sözləri Ermənistana da ünvanlanmış mesaj sayıla bilər. Digər tərəfdən, İrəvanı strateji tərəfdaş seçən ölkələrin bir çoxunun rəsmi Bakı ilə təmasları dərinləşdirməyə meyillənməsi post-müharibə reallıqları ilə bağlı kart-blanşın Azərbaycanın əlində olduğunu təsdiq edir. Həmin ölkələr sırasında heç şübhəsiz ki, Fransa da yer alır. Yer gəlmişkən, iyul 14-də Prezident İlham Əliyev Fransanın milli bayramı münasibəti ilə Prezident Emmanuel Macrona təbrik məktubu ünvanladı. Məktubda bu ilin Azərbaycan-Fransa dövlətlərarası əlaqələrinin tarixində əlamətlər il dönümü olduğu vurgulanır. Ölkələrimiz arasında iqtisadiyyat, energetika, mədəniyyət, təhsil və digər sahələrdə formalaşmış səmərəli əməkdaşlıq əlaqələrinin gücləndirilməsi imkanlarına toxunulur. Stat. Cənubi Qafqazda bərqərar olmuş yeni geosiyasi reallıq davamlı sülh və regional iqtisadi əməkdaşlıq üçün əlverişli zəmin yaradıb. Torpaqlarının 30 illik işğalına son qoyan Azərbaycan müharibə səhifəsini çevirmək, Ermənistanla münasibətləri normallaşdırmaq və sülh müqaviləsi imzalamaq istəyindədir. Beynəlxalq hüquqa söykənərək tərəfimizdən təqdim olunan 5 prinsip əsasında Ermənistanla Azərbaycan arasında sülh müqaviləsinin hazırlanması prosesinə Fransanın dəyərli töhfə verə biləcəyinə inanırıq. Statın sonu. Rəsmi Bakı tək Cənubi Qafqazda davamlı sülhün təmini deyil, eləcə də postkonflikt dövründə Qarabağda reallaşacaq layihələrdə
Avropa İttifaqına üzv dövlətlərin əhəmiyyətli yer ala biləcəyini bəyan edir. İyulun 12-sində Prezident İlham Əliyevin Çex Respublikasının ölkəmizdə yeni təyin olunmuş fövqəladə və səlahiyyətli səfiri Milan Sedlaçekin etimadnaməsini qəbul edərkən verdiyi açıqlamalar da bu fikri bir daha təsdiq edir. Dövlət başçısı iki tərəfli iqtisadi əməkdaşlığın genişləndirilməsi, həmçinin qarşılıqlı ticarətin həcminin artırılması üçün yaxşı potensialın olduğunu bildirdi. Prezident energetika sahəsində əməkdaşlıq məsələlərinə də toxundu. Məlum olduğu kimi, Ukrayna böhranı fonunda Rusiya və Qərb arasında ziddiyyətlər yaranır ki, bunun da ən böyük zərbəsi enerji sektorunda özünü biruzə verir. Belə ki, Avropa Rusiya qazından asılılığı azaltmaq üçün hələ də alternativ mənbələr axtarışındadır. Həmin mənbələr siyasətində ilk pillələrdə yenə də Azərbaycan gedir. Və ölkəmiz də bu tələbatı qarşılamaqdan ötürü yeni perspektivli yataqların dövriyyəyə daxil edilməsini hazırlaşır. Perspektivli yataqlardan çıxarılacaq qazı həm daxili tələbatı ödəmək üçün, eyni zamanda ixrac üçün də əlbəttə nəzərdə tutmuşuq. Hələ ki, bizim ixrac resurs bazamız Şahdəniz yatağıdır, amma yaxın gələcəkdə Abşeron, Şəfəq, Asiman, Ümid Babək və Azərçıraq Günəşlinin dərin qaz adlandırılan yataqlardan qaz hasilatı gözlənilir. Yəni, çox böyük resursdur. Və bütün sadaladığım layihələr üzrə fəal işlər gedir. Bu, sadəcə olaraq kəşfiyyət layihələri deyil, fəal işlər gedir. Və ayın 18-də deməli, Avropa İttifaqı ilə Azərbaycan arasında enerji sahəsində memorandumun imzalanması nəzərdə tutulur. Yəni, bu da bizim Avropa və digər ölkələrin enerji təhlükəsizliyinə verdiyimiz tövhədir. Əlbəttə, ənənəvi enerji resurslarının tükənmə təhlükəsi diqqəti bərpa olunan enerji sektorunu yönəltməyi zərurətə çevirir ki, hazırda Çex yanında üzv olduğu Avropa İttifaqı elə bu sahədə rəsmi Bakı ilə əlaqələri dərinləşdirməkdə maraqlı görünür. Lakin Qarabağın enerji potensialının tam qiymətləndirilməsi üçün bəzi vacib məsələlərin qısa müddətdə həlli tələb olunur. İşğaldan azad edilən ərazilərin minalardan tam təmizlənməsi bu yolda heç şübhəsiz ki, ən ciddi problem sayılır. Mövzunun Prezident İlham Əliyevin Emmanuel Macrona göndərdiyi məktubda da yer alması mina təmizlənməsində Fransanın xüsusi rolu oynadığını bir daha təsdiqləyir. Avropa İttifaqı təşkilat olaraq bu sahədə real yardımını təqdim edir. Qurumun xüsusi nümayəndəsi Toivo Klar mina təmizləmə işinə töhfə kimi İttifaqın Azərbaycana əlavə 4,25 milyon avro ayırmaqdan məmnun olduğunu bildirir. Eyni zamanda erməni vəhşilərinin 30 il ərzində məhv etdiyi infrastrukturun, su mənbələri və elektrik qurğularının bərpası, təbii resursların aşkara çıxarılması və onların istismarı prioritet hədəflər sırasında yer alır. Ən böyük zərbə isə heç şübhəsiz ki, Azərbaycan xalqının tarixi və mədəni irsinə deyib. Ermənistanın 30 il ərzində Şuşada, Kəlbəcərdə, Ağdamda, Laçında və digər bölgələrdə törətdiyi mədəni soyqırımı dünya tarixində erməni faşizminin dəhşətli izləri kimi qalacaq. Nə günə salıblar vəhşilər bizim şəhərimizi? Dağıdıblar. Evləri dağıdıblar. Bütün infrastrukturu dağıdıblar. Bir dənə də salamat bina yoxdur. Bütün dünya görməlidir erməni vəhşiliyi nə deməkdir. Və bütün dünyaya biz bunu göstərəcəyik. Təkcə Füzuli yox. Ağdam şəhəri nə gündədir? Başqa şəhərlər. Sanki bir vəhşi qəbilə keçib bu torpaqlarda. Saraşı xaq qaşığı olubdur. 88-ci ildə bunun abidəsini təzələmək üçün bax bunu qoydular. Bunu qoydular. Cəbrailin, Zəngilanın, Qubadlının, Laçının katibləri, o aşıqları burada iştirak elədi. Bunu erməni vandalizmləri bu günə qoydu. Onlar Azərbaycanın nişanasını etmək istəyirdilər.
Torpaqlarımız işğaldan azad edilməmişdən öncə də məlum idi ki, düşmən Qarabağ və Şərqi Zəngəzurda bütün tarixi mədəni abidələrimizi yerlə bir edib. Ancaq işğalın aradan qalxmasından sonra bu dağıntıların miqyası daha çox aydın oldu. Bu, Laçın rayonunun Cizimli kəndində yerləşən məsciddir. Təxminən 1000 yaşı olan bu məscidin xüsusi memarlıq üslubu diqqət çəkir. Ermənilər bu məscidi yalnız ona görə dağıtmayıblar ki, buradan tövlə kimi istifadə ediblər. Aparılan monitorinqlər zamanı tarixi mədəni abidələrlə yanaşı ermənilər tərəfindən dağıdılmış 571 mədəniyyət müəssisəsi aşkar edilib ki, onlardan 286-sı kitabxana, 237-si mədəniyyət evi və klub müəssisəsi, 19-u muzey, 24-ü uşaq musiqi məktəbi, 1-i kinoteatr, 2-si teatr, 2-si qalereyadır. Arxada gördüyünüz bu tikililər isə Malik Əjdər türbələridir. Bəzi mənbələrdə onların 14-cü əsrdə tikildiyi bildirilsə də, daha mötəbər mənbələrdə 12-ci əsrdə Səlcuqlar dövləti tərəfindən inşa edildiyi qeyd edilir. Bu türbələrdən də ermənilər əksər bizim dini abidələrimiz kimi tövlə kimi istifadə ediblər və orada heyvan saxlayıblar. Onun birinin üzərində gördüyümüz dəli isə 1-ci Qarabağ müharibəsində ermənilərin açdığı artilleriya atəşinin izləridir. Ermənilərin vandalizmi həm də tarixi saxtalaşdırmaq cəhdləri ilə müşahidə olunub. Hazırda Ermənistanın paytaxtı İrəvan şəhərində yerləşən maddi-mədəni irs nümunələrinin yaşının 200 ilə də çatmaması beynəlxalq miqyasda tarixçilərin diqqətini cəlb etməlidir. İrəvan şəhəri qala istisna olmaqla şəhər, Dəmirbulaq, Təpəbaşı hissələrinə bölünürdü. Şəhərin Təpəbaşı hissəsinə ermənilərin köçürülməsi Çar Rusiyasının 1828-ci ildən sonra qonşu dövlətlərdən ermənilərin kütləvi şəkildə Cənubi Qafqaza köçürülməsi siyasəti ilə başlayıb. 16-17-ci əsr mənbələrində, Osmanlı mənbələrində, Qərb Avropa ölkələrinin səyyahları, hansı ki, məsələn, Şardən və digərləri demək, səyahət ediblər, Təpəbaşı haqqında geniş məlumatlar yazır. Və indinin özündə də hətta bu dağılma prosesində demək, löhvəci vurublar. Löhvəcinin üstündə ermənici yazılıb, altında Təpəbaşı yazılıb, Azərbaycan dilində yazılıb. Bunu sən necə inkar edəcəksin? Məhəllə o qədər köhlüdür ki, hətta erməni dilində bunlar o tərtib olunan kitab albomda var. Erməni dilində Azərbaycan adları yazılıb, küçələrin adları. Onlar bunu silə bilmir və silə də bilməz. 2006-cı ildə Ermənistanda təsdiq edilən İrəvan şəhərinin baş planında Fars memarlığı kimi təqdim olunan Azərbaycanlılara məxsus memarlıq nümunələrinin yerləşdiyi 6 ərazi göstərilib. 2006-cı ildə həmin ərazilərin ümumi ölçüsü 29 hektar idi. Onlardan bugün yalnız 16 hektarlıq Təpəbaşı hissəsi qalmaqdadır. Cəmi 16 il ərzində Ermənistanda Azərbaycan xalqına məxsus memarlıq üslubunda tarixi şəhər sayıla biləcək 13 hektar sahə tamamilə məhv edilərək yerində müxtəlif infrastrukturlar inşa olunub. Bura isə Bakının mərkəzindəki erməni kilsəsidir. Ermənilərin nəinki İrəvanda sonuncu Azərbaycan məhəlləsini məhv etdiyi bu günlərdə, hətta Qarabağda abidələrimizi viran qoyduğu, faciələr törətdiyi dövrdə də o Bakının mərkəzində tarixi abidə kimi qorunub, saxlanılıb. Bu yəqin ki, etnopsixoloqlar üçün də maraqlı tədqiqat mövzusu ola bilər. Vüsal Mətləb, İlkin Məmmədov, Həftə. Bəli, Azərbaycan mədəni və dini dəyərlərə hər zaman hörmətlə yanaşır və bu tip vandallığı bəşəriyyətə qarşı cinayət kimi qəbul edir. Erməni barbarları isə 30 il ərzində Qarabağ ərazisində mövcud olan və xalqımıza məxsus tarixi mədəni abidələri darmadağın etməklə onlar üçün dünya mədəni irsi anlayışının olmadığını bir daha dönə-dönə sübuta yetirirlər. Heç şübhəsiz ki, terroru, vandalizmi, soyqırımını özünün dövlət siyasəti hesab edən haylar üçün müqəddəs heç nə yoxdur. Və bugün əli hər yerdən, o cümlədən də işğal etdikləri ərazilərdən üzülən erməni terrorçuları öz vəhşiliklərini vətən dedikləri Ermənistanda reallaşdırırlar. Həm tikirlər, həm də canlılar üzərində. Ermənistanda daşı daş üstə qalmayan qədim Azərbaycan abidələri barədə mütəmadi olaraq məlumat veririk. Bu həftə isə diqqəti cəlb edən hadisələrdən biri Ermənistanın regionlarında yaşayanları təhqir etdiyinə görə həbs edilən kinorejissor Armen Qriqoryanın İrəvanda məhkəmə binasında ölməsi oldu. Qriqoryan məhkəmə iclası zamanı özünü pis hiss edib və huşunu itirib.
O, zaldan çıxarılıb təcili yardımla xəstəxanaya çatdırılsa da, həkimlər onu xilas edə bilməyiblər. Rejissor Ermənistanın rayon cəmaatını təhqir etmək ittihamı ilə may ayından həbsə saxlanılır və milli irqi və ya dini nifaq salmaqda ittiham edilir. Lakin təhqiqat prosesindən də aydın olur ki, Qriqoryanın cinayət təqibi siyasi xarakter daşıyır. Çünki o, Rusiya yönümlü fikirlər səsləndirməklə tanınır. Rusiya vətəndaşlığına sahibdir və rəsmi İrəvanın siyasətini tez-tez tənqid edirdi. İndi buyurun. Qərbin bəzi dırnaq arası insan hüquqları təşkilatları. Niyə sursuz? Niyə görməzdən gəlirsiniz? Məsələ söz və fikir azadlığından gedir axı. Məsələ insan taleyindən gedir axı. Hələ müharibə dövründə söz və fikir azadlığı ilə bağlı Prezident İlham Əliyevə sanki prokuror kimi suallar ünvanlayan, amma öz ölkəsi ilə bağlı bir problem eşidincə söhbəti dəyişən həmin o peşəkar həmkarlarımız haradadır? Niyə susur? Ermənilərin burada azad mətbuatının olmayacağı ilə bağlı məni ittiham etməyə vəzində gəlin, Assange barədə danışaq. Bağışlayın, o Ekvador səfirliyində neçə il keçirdi və nəyə görə, o indi haradadır? Jurnalist fəaliyyətinə görə siz həmin şəxsi girov saxladınız, əslində mənəvi və fiziki olaraq onu öldürdünüz. Bunu siz etmisiniz, biz yox. İndi o həbsxanadadır. Siz bu işlərlə məşğul olduğunuz halda sizin azad mətbuat haqqında danışmağa mənəvi haqqınız yoxdur. Münaqişəyə qayıdaraq? Bəli, yaxşı olardı ki, münaqişəyə qayıdasınız. Çünki bu sizin xoşunuza gəlmir. Sizin xoşunuza yalnız ittiham etmək, hücum etmək gəlir. Amma cüzgüyə baxın. Mən dəfələrlə demişəm. Bura gəlməmişdən və bizə mühazirə oxumaqdan əvvəl, baxın, siz sualınızla məni ittiham edirsiniz. Bu sual deyil, bu ittihamdır. Siz prokuror kimi danışırsınız. Niyə? Əgər siz bu qədər demokratik və obyektivsinizsə, nəyə görə Assange-ı həbsxanada saxlayırsınız? Nə üçün? Siz onu jurnalist fəaliyyətinə görə həbsxanada saxlayırsınız. Nə oldu? Niyə Ermənistan başbilənlərinə prokuror kimi suallar vermirsiniz? Ermənistanın söz və fikir azadlığının, media hüquqlarının pozulmasında ittiham etmirsiniz? Niyə? Niyə bu günə də hadisə ilə bağlı heç bir bəyanat yoxdur? Axı bu, Ermənistanda həyatını itirən və ya zorakılığa məruz qalan ilk jurnalist deyil. Məsələn, mayın 30-unda İravuk qəzetinin jurnalisti Grant Safaryan polis tərəfindən döyülüb. Bundan başqa, hüquq mühafizə orqanları qarşıdurma zamanı Erkir media saytının redaktoru Vage Sarkisyana qarşı zor tətbiq ediblər. Jurnalist təşkilatları kütləvi informasiya vasitələrinə qarşı bu cür təzyiqləri dayandırmağı və polisin təhqiqat aparmasını tələb etsələr də buna ciddi məhəl qoyulmur. Qeyd edək ki, etiraz aksiyalarında jurnalistlərin zorakılıqlara məruz qaldığına dair müraciətə 11 jurnalist təşkilatı imza atıb. Media mənsubları bu tip halların hər dəfə təkrarlanmasının yol verilməzliyini, bunun insan hüquqları və söz azadlığına təcavüz olduğunu bəyan ediblər. Amma Ermənistandan xaricdə bu hadisələrə bir reaksiya belə yoxdur. Bir reaksiya. Əcəba, niyə? Avropa Şurası Parlament Assambleyası, Avropa Parlamenti, eləcə də beynəlxalq insan hüquqları təşkilatları hara baxırsınız? Niyə sursunuz? Yoxsa bu da bir demokratiyadır. Paşinyan demokratiyası. Nə gözəl. Bunu da öyrəndik. Amma özünüz də kifayə qədər yaxşı bilirsiniz ki, bu ikili siyasət, ikili yanaşmanın daha bir forması, daha bir nümunəsidir. Ölən rejissor isə Paşinyan diktaturasının daha bir qurbanıdır. Ermənistanda günahsız insanlar həyatını itirir, ölkədə miting və aksiyalar keçirilir. Qiqol Martasman! Qiqol Martasman! Qiqol Martasman! Qiqol Martasman! Amma faydası yoxdur. Dünya hələ də Ermənistan yalanlarına, erməni diktaturasına kar, kor və laldır. Bax, Ermənistanı da, üzr istəyirəm ifadəmə görə, qudurdan elə bu kar, kor və lallıqdır. Ötən ay Avropa Şurası Parlament Assambleyası Bürosunun Azərbaycanda jurnalistlərin və hüquq müdafiəçilərinin həyat və təhlükəsizliyi üçün təhdidlər adlı məruzə hazırlamaq barədə qərar qəbul etməsi fonunda bu cinayətə səssiz qalmaq, Qərbdə demokratik dəyərlərin tam mənada deqradasiyaya uğradığının real göstəricisidir. Bir daha deyirik, heyif, çox heyif. Bugün işğaldan azad olunmuş ərazilərdə diqqəti cəlb edən vandalizm, bax elə həmin o susqunluğun real izləridir. Ebi yox, siz susun, amma
O izler artık olmayacak. Azerbaycan'da olmayacak. O izler bir bir aradan kaldırılır. Qarabağda aradan kaldırılır. Elə bir zamanlar Erməni barbarlığının izləri olan Şuşanın rəmzi Vaqif məqbərəsi kimi. Bir zamanlar bu məqbərənin ancaq 4 sütunu qalmışdı. Ulu Öndər Heydərəliyevin uzaq 1982-ci ilə tikdirdiyi bu məqbərə faktiki məhv olmuş vəziyyətdə idi. Prezident İfə Birinci xanım bu məqbərənin qalıqlarını müharibədən sonra ürək ağrısı ilə ziyarət etdilər. Dövlət başçısı özü ilə gətirdiyi şəkilləri məqbərənin dağılmış divarlarını tutaraq bu tarixi abidənin ən qısa zamanda yenidən qurulacağına söz vermişdi. Və budur, Vaqif məqbərəsi nəinki yenidən quruldu, qısa zamanda bir neçə tədbirə ev sahibliyi etdi. Elə yola salmaqda olduğumuz həftə də növbəti dəfə Vaqif poeziya günlərinin şahidi olduq. İkinci dəfə Vaqifin məqbərəsinin açılışını biz qeyd edirik. Nə şahanədəndir. Bir nəğmə yazmışam can üzə-üzə. Ana südü tək halal. Sənə bu şöhrət, bu şan. O hünər başına bəla olacaq. Bu dünya bir qızıl kuzəyə bənzər. Gəldin ey xırda dəhanın. Bildiyiniz kimi uzun illər ermənilər Şuşaya iddia edirdilər. Şuşanı erməni şəhəri kimi qələmə verməyə çalışırdılar, halbuki bunun üçün heç bir tarixi, mədəni əsas yox idi. Və onu da nəzərə almalıyıq ki, Molla Pənah Vaqif təkcə şair yox, eyni zamanda Qarabağ xanının vəziri idi. Və Sovet dövründə Sovet ideologiyası, Sovet hökumətinin tarixlə bağlı yanaşması belə idi ki, xanlıqlar bir tarixin qara ləkəsi kimi qələmə verilirdi. Bütün bunlara baxmayaraq, Ulu Öndərin iradəsi və qətiyyəti nəticəsində bu məqbərə ucaldılmışdır və bir daha Şuşanın Azərbaycan şəhəri kimi təsdiqi öz yerini tapmışdır. Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyeva rəsmi Instagram səhifəsində Mədəniyyət paytaxtı Şuşada keçirilən ikinci Vaqif poeziya günləri ilə bağlı paylaşımlar etdi. Paylaşımlarda Vaqif poeziya günləri, qürur dolu təsirli anlar, Şuşa 2022 kimi başlıqlar əksini tapıb. Beləliklə, 28 ildən sonra Qarabağın geri qaytarılması Azərbaycanın regionda strateji çəkisini artırmaqla bərabər xalqımızın mənəvi-psixoloji ruhunun da dirçəldilməsində müstəsna rol oynayır. Şuşada Vaqif poeziya günlərinin bərpası Prezident İlham Əliyevin öz xalqına bəxş etdiyi ən dəyərli, ən böyük mükafatlardan biri kimi yaddaşlarda qalacaq. Bu tədbir sadəcə bir mədəniyyət hadisəsi deyil. Milli kimliyimizin təsdiqi, tarixə bağlılığın nümunəsi, erməni vəhşilərinin yox etməyə çalışdığı mədəni dəyərlərin bərpasında milli iradə nümayiş etdirildiyinin real ifadəsidir. Böyük qələbədən sonra ikinci dəfə Heydər Əliyev Fondu, Mədəniyyət Nazirliyi və Yazıçılar Birliyinin təşkilatçılığı ilə keçirilən Vaqif poeziya günləri həm də Şuşa illi çərçivəsində Azərbaycan mədəniyyətinə verilən ən dəyərli, ən böyük töhfədir. Süjet izləyək. Vaqif poeziya günləri keçirilərkən atamın 59 yaşı var idi. Bugün mənim 59 yaşım var. Bəziləri hesab edə bilər ki, bu təsadüfdür. Ancaq mən hesab edirəm ki, burada böyük rəmzi məna var. Tarix təkrarlanır. Azərbaycan tarixinin qara səhifəsi artıq arxada qaldı. Və yenidən biz nəfəs almağa başlamışıq. Çox sevinirik ki, artıq müqəddəs muğam səsi, Vaqifin deməli şeirləri, Natəvanın şeirləri və Azərbaycan musiqisi, Azərbaycan dili bu müqəddəs diyarda səslənir. Bizim bütün dünyadan yığışan diplomatlarımız, səfirlərimiz burada Şuşada olub. Orada da Bülbülün məkanında bir konsert təşkil olundu onların şərəfinə. Bir gün bax Vaqif poeziya günləridir. Çox şadam, çox xoşbaxtam ki, biz bu günləri gördük. Vətən bayramı, yox
Vaqif Poeziya Günləri mədəniyyət və incəsənət xadimlərinin, Azərbaycan Yazıçılar Birliyinin üzvlərinin, gənc yazıçılar, şairlər və qazilərin iştirakı ilə həyata keçirildi. Şurada yenə də o Vaqif Poeziya Günləri bərpa olunub. Birinci dəfə gəlmişdik, bu ildə ikinci dəfə gəlmişik. Şairlər şeir oxuyur, musiqi səslənir. Şuşa həmişə bizim şeirimizin, musiqimizin beşiyi olub, bugün də yenə də beşiyi olaraq qalır. Onu deyə bilərəm ki, Şuşada olmaq böyük səadətdir, böyük xoşbəxtlikdir və biz bunu qəhrəman şəhidlərimizə, əskərlərimizə, müzəffər Ali Baş Komandana borcluyuq. Ümumiyyətlə, bu silsilə tədbirlər hər dəfə biraz fərqli formatda, fərqli üslubda həyata keçirilir. Mən düşünürəm ki, hər bir iştirakçının yaddaşında əbədi həkk olunacaq, çox gözəl bir tədbir olunacaq. Poeziya günləri bu sahənin nümayəndələrinə, tariximizin görkəmli şair və yazıçılarına diqqət yetirərək xüsusi qayğı ənənələrini davam etdirir. Həm qədim Şuşa qalıb, amma həm də dünyanın müasir bir şəhərinə çevrilib və çevrilməkdədir. Çox qəribədir ki, insan həmişə burada bir mənalı duyğularla yaşamır. Həm sevinç var, həm kədər var, həm o 30 ilin niskili yada düşür, həm bugünkü günümüzə baxıb bəxtəvər oluruq. Bəxtəvərlik demişəm mən. Həmişə onu bilirəm ki, qəribə bir, burada bir insanın bəxtəvərlik hissiyatı bürüyür Şuşada. Bu tədbir onu göstərir ki, biz illər uzunu Şuşa ağrısını sözümüzlə, şeirlərimizlə biz ona biz bəlhəmik. Bugün bizim yuxularımız da, duyğularımız da hamısı Şuşadır. Ona görə bura belə bir müqəddəs yerdir ki, gələndə adam, təkrar edirəm, doymur bu yerdən. Burada olmaq çox böyük bir xoşbaxtlıqdır. İki gün ərzində bütün Şuşa şəhəri şairlərin, yazıçıların, vətən müharibəsi iştirakçılar və qazilərin çıxış etdiyi böyük bir bayram meydanı idi. Bizi düşmənlərdən qorumaq çətin, yerimə bitmisən evin içində, ağac olaydı bu məmləkətin. Bura şeir gecələri deyil, həm də konsert proqramları ilə yaddaşlara həkk olundu. Və yaxşı ki, bugün buradayıq, yaxşı ki, bugün Vaqifin xatirəsini yad edirik. Sizlər də var olun, bu həm bir vətən müharibəsi iştirakçısı kimi, həm bir şair kimi burada iştirak eləmək mükəmməl bir hissdir. Görkəmli şairlərin Odlar Yurdum Azərbaycan, vətənpərvərliyi və qəhrəmanlıq mövzusunda şeirləri səslənib. Fələklə çarpışmaq mümkün olarmı? Axı Süleymana qalmayan dünya, bir düşün, zavallı, sənə qalarmı? Poeziya günləri həm də ona görə əhəmiyyətlidir ki, bu tədbir mədəni dirçəlişə yeni bir nəfəs verir. Bir sözlə, Molla Pənah Vaqifin böyük yaradıcılığı bəşəriyyət tarixi üçün yüksək fəlsəfi məna daşıyan, humanizm, vətənpərvərlik, vətənə sevgi fikirlərini təbliğ edən ali dəyərlərlə əhatə olunub. Poeziya günlərinin ikinci dəfə təşkil olunması da bu baxımdan xüsusi əhəmiyyət kəsb edir. Beləliklə, Qarabağ torpağında şeir, qəzəl sədalar eşidildi, muğam səsləndi. Qədim Azərbaycan torpağımız, Şuşamız daha bir mədəni hadisəyə ev sahibliyi etdi. Nuray Mustafa, Urfan Əliyev, Həftə. Şuşada Vaqif Poeziya günlərinin təşkili Ulu Öndər Heydər Əliyevin, belə demək mümkünsə, milli mədəniyyətə bəxş etdiyi şah əsərlərindən biridir. Ümumilli lider Respublikada siyasi hakimiyyətə gəlişi ilə xalqımızın milliliklər boyu ürəyinə daşıdığı arzuları cəsarətlə reallığa çevirməyə başladı ki, onlardan biri də məhz Şuşa ilə, Şuşada Azərbaycan mədəniyyəti və incəsənətinin yaradılması ilə bağlıdır. Bu baxımdan 1969-cu il 14 iyul tarixinin xalqımızın yaddaşında heç şübhəsiz ki, özünə məxsus yeri və rolu var. Heydər Əliyevin Sovetlər Birliyi dönəmində Respublikanın birinci katibi seçilməsi bir çox istiqamətlərdə inkişaf üçün perspektivlər açdı. Bu təyinat Azərbaycanda sənaye və kənd təsərrüfatı sahələrində çox ciddi dəyişikliklərin start götürülməsinə səbəb oldu. Heydər Əliyev geridə qalmış Azərbaycanı qabaqçılar sırasına daşıdı. Xalqımızın həyatında yeni bir dövr başlatdı. Ulu Öndərin rəhbər vəzifəyə seçilməsi ilə iqtisadiyyatda, mədəniyyətdə, sosial sferada, tikinti, hətta kadr sayəsində olduqca böyük irəliləyişlərə nail olundu. Yetişdirilən minlərlə milli kadr Azərbaycanın inkişafında əvəzsiz xidmətlər göstərdilər. Heydər Əliyevin milli kadrların yetişdirilməsi istiqamətində gördüyü işlər bu gün
müstəqil dövlətin inkişafında da öz əksini tapır. Heydər Əliyevin gəlişi həm də mənəvi əxlaqi dəyərlərə söykənən geniş miqyaslı tədbirlərə rəvac verdi. 1969-1982-ci illəri haqlı olaraq Azərbaycanın intibah dövrü adlandırırlar. Böyük lider Azərbaycanla bağlı arzularını birinci hakimiyyət dönəmində tamamlaya bilmədiyindən nəhəng işlərin digər bir qismi Heydər Əliyevin ikinci hakimiyyət illərinə gerçəkləşdi. Ən əsası isə müstəqillik əldə edildi, dövlətçilik ənənələri formalaşdırıldı, milli ideologiya yarandı və Azərbaycan dövlətinin parlaq gələcəyinin təməli qoyuldu. Ulu öndərin əmin olduğu, lakin sağlığında görə bilmədiyi cənnət diyarımız Qarabağın işğaldan azad edilməsi missiyasını isə Müzəffər Ali Başkomandan Prezident İlham Əliyev yerinə yetirdi. Mən də arzu edirəm ki, sizlə birlikdə gedək Şuşaya. Gedəcəyik. İnanın ki, gedəcəyik. Şuşa bir tək şallar üçün yox. Hər bir Azərbaycanlı üçün əziz bir anlayışdır. Azərbaycanın, deyə bilərəm ki, gözüdür. Hər bir Azərbaycanlı üçün iftixar bir nöqtəsidir. Şuşa bizim mədəniyyətimizin, tariximizin rəmzidir. Şuşa hamı üçün əzizdir. Amma tək Şuşa yox. Laçın dağları da belə əzizdir. Heç vaxt biz Laçınsız yaşaya bilməliyik. Ağdam kimi gözəl bir şəhər. Füzuli, Cəbrayil, Zəngilan, Qubadlı, Kəlbəcərin o yüksək dağları, Kəlbəcərin o bulaqları, Kəlbəcərin o isti susu, biz onlarsız yaşaya bilməliyik. Xoşbəxt adamam ki, ata vəsiyyətini yerinə yetirdi. Şəhərlərimizin, ulu öndərin ruhu şaddır bugün. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Dünya enerji bazarına baş verən təlatümlər neft məhsullarının qiymətlərində də bu və ya digər şəkildə özünü büruzə verir. Belə ki, enerji amilindən məhz siyasi məqsədlər naminə istifadə etməyə cəhətləri, ha belə neft qiymətlərinin birdən-birə qalxması benzinin satış qiymətlərinə də təsir göstərir. Nəticədə benzin idxal edən ölkələr force major vəziyyətlə üzləşir. Məsələn, dünyanın ən böyük neft hasilatçısı olan Amerika Birləşmiş Ştatlarında 2021-ci ilin sentyabr ayından etibarən ayı 95 markalı benzinin qiyməti 57,7% artaraq 1 litr üçün 1,33 dollara yüksəlib. Bu, ölkə tarixində rekord göstəricidir. 2022-ci ilin mart ayından etibarən qiymətlər Avropanın neft hasilatçıları olan Norveçdə 22,7%, Böyük Britaniyada 25,3%, Rusiyada 77,8%, Gürcüstanda 34,8%, Qazaxıstanda 10%, Türkiyədə 51,7% artdı. Azərbaycana AE 95 və AE 98 Aktan benzini əsasən Xəzər yanı və Avropa ölkələrindən idxal edilir. AE 92 markalı benzin və dizel isə daxildə istehsal olunduğundan bu növ yanacaqların pərakəndə satış qiyməti dövlət tərəfindən tənzimlənir. Dünyanın ikinci ən böyük iqtisadiyyatına sahib Çində də enerji kataklizmləri müəyyən problemlərə yol açır. Ona görə də Asiya nəhəngi bir neçə dəfə neft məhsullarında qiymət artımına gedib. Bu barədə daha ətraflı Asiya ölkələri üzrə xüsusi müxbirimiz Afaq Cəfərovanın video materialından tanış ola bilərik. İzləyək. Dünyada gedən geosiyasi proseslər, Avropada davam edən müharibə, bəzi ölkələr arasında münaqişələr və COVID-19 pandemiyasının səngiməsi ilə iqtisadiyyatın bərpası fonunda dünya bazarında enerji daşıyıcılarının, o cümlədən xam neftin və neft məhsullarının qiymətinin artması müşahidə olunur. Dünyanın ikinci ən güclü iqtisadiyyatı olan Çində müəyyən qədər neft hasil edilsə də, bu ölkə əsasən xarici idxaldan asılıdır. Elə dünya bazarında xam neftin qiymətlərinin artması Çində neft məhsullarının pərakəndə satış qiymətlərinə də təsirsiz ötüşmür.
Belə ki, ölkə iqtisadiyyatının idarə edilməsinə cavabdeh olan Milli İnkişaf və İslahat Komitəsi ilin əvvəlindən bəri yanacağın pərakəndə satış qiymətinin artırılması barədə 11 dəfə qərar qəbul edib. Sonuncu dəfə iyunun ortasında benzinin bir tonu təxminən 60 Amerika Birləşmiş Ştatları dolları, başqa sözlə 3,5%, dizel yanacağı isə 3,7% bahalaşıb. Bununla da Çində benzinin pərakəndə satış qiyməti rekord həddə çatıb. Bir tonu 1725 dollar. Çin həm də Amerika Birləşmiş Ştatlarından sonra dünyanın ikinci ən böyük neft istehlakçısıdır. Rəqəmlərə diqqət yetirsək görərik ki, ötən ilin dekabr ayı ilə müqayisədə Çində benzinin qiyməti 2 dəfə artıb. Başqa sözlə hazırda orta hesabla 1 litr benzinin qiyməti 1,7 dollar və ya 2 manat 90 qəpikdir. Müqayisə üçün deyək ki, ötən ilin dekabrında bu qiymət 90 sent və ya 1 manat 50 qəpik idi. Yaxın gələcəkdə dünya bazarında neftin qiymətinə təsir edəcək ən böyük amil Rusiya və Ukrayna arasındakı vəziyyət olacaq. Bundan başqa Avropanın və Amerika Birləşmiş Ştatlarının Rusiyaya sanksiyaları enerji daşıyıcılarına olan tələb və təklif arasında sərt tarazlığı daha da dərinləşdirəcək. COVID-19 ilə bağlı epidemik vəziyyətin zəifləməsi və neftdə olan tələbatın bərpa olunacağına dair nikbin gözləntilərlə birlikdə beynəlxalq neft qiymətlərinin sonrakı dövrdə də yüksək qalacaq gözlənilir. Çin Milli İnkişaf və İslahat Komitəsinin qiymətlərin monitoringi mərkəzinin açıqlamasında deyilir ki, Rusiya və Ukrayna arasında müharibə, habelə müxtəlif dövlətlərə qarşı tətbiq olunan sanksiyalar neft qiymətlərinin yüksək qalacağına əsas verir. Qeyd edək ki, Çində qüvvədə olan qiymət mexanizminə əsasən, dünya bazarında neft hər ton üçün 50 yuandan və ya 7,5 dollardan çox bahalaşarsa və bu qiymət 10 iş günü ərzində qüvvədə olarsa, Çin hökuməti neft məhsullarının satış qiymətini də müvafiq qaydada artırır. Afaq Cəfərova, Azərbaycan Televiziyasının Şərqi Asiya Bürosu xüsusi olaraq həftə proqramı üçün. İndi isə həftə ərzində dünyanın digər ölkələrində baş verən mühüm hadisələrin qısa xülasəsini təqdim edirik. Ukraynada hərbi əməliyyatlar getdikcə daha amansız xarakter alır. Şiddətli döyüşdə səbəbindən humanitar fəlakət dərinləşir. Rusiya artilleriyasının da Ukraynanın iri şəhərlərinə uzaq məsafədən hava hücumları artıq intensiv xarakter alıb. Dünən Vinitsa şəhərinə, bugün isə Xarkov və Mikolayev şəhərlərinə raketlər atıldı. Xarkovda şəhər sənaye məhəlləsi, Mikolayevdə isə universitet binası vuruldu. Dağıntılar və tələfat var. Geridə qalan 20 həftə ərzində müharibə qurbanına çevrilən dinç sakinlərin sayı artıq 5000-i ötüb. Donbas regionunda vəziyyət ağır olaraq qalsa da, ölkə rəsmiləri qərbin tədarük etdiyi müasir silah sistemlərinin müharibənin gedişatını dəyişdiyini düşünür. Artıq yaxşı başa düşüblər ki, müasir artilleriya nədir? Ələ keçirdiyimiz rabitə əlaqələrindən də bilirik ki, Rusiyalı əsgərlər həqiqətən də silahlı qüvvələrimizdən çəkinirlər. Onların artıq strateji gücü qalmayıb. Qaradənizdə limanların blokadası, daxılın ixracı məsələsi də aktual olaraq qalır. Ukrayna taxılının daşınmasına dair danışıqların növbəti raundu İstanbulda keçirilir. Məsləhətləşmələrdə Rusiya, Türkiyə, Ukrayna və Birləşmiş Millətlər Təşkilatı nümayəndələri iştirak edib. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanın Ukrayna və Rusiya prezidentləri ilə telefon danışıqlarında da taxıl ixracı əsas müzakirə mövzusu olub. İstanbulda müştərək bir koordinasyon mərkəzinin qurulması, limanlardan çıxış və varışlarda müştərəkən bir takım kontrolların yapılması və ayrıca gəmilərin, buradaki tahıl ve diğer gıdalara taşıyacak olan gemilerin seyir rotalarının emniyetinin sağlanması dahil birçok teknik ve taktik konularda da mutabakat sağlandığını büyük memnuniyetle burada gördük. Dünyadaki diğer hadiseleri gelince, haftanın önemli hadiseleri sırasında Amerika Birleşmiş Ştatları Prezidentinin yakın şerge seferi hususi yer alır. Ağ Ev liderinin Ciddə şəhərində krallığın vəliyyət şəhzadəsi Məhəmməd bin Salmanla görüş zamanı tərəflər arasında 18 saziş imzalanıb. Lakin Baydenin mətbuat konferansında dedikləri münasibətlərin heç də yüksək səviyyədə olmadığını göstərdi.
jurnalist Qaşıqçının ölümünə münasibət bildirən Biden. Görüşün əvvəlində Məhəmməd Bin Salmana xatırlatdım ki, belə hallar bir daha təkrarlansa, cavabını artıqlaması ilə alacaqlar. Maraqlıdır ki, Biden hələ ölkəsinə qayıtmamış, Qəzza zolağında qarşıdırma güclənib. Şri-Lankada isə siyasi böhran dərinləşir. Prezident Gotabaya Rajapaksanın istefası da etirazları yatırmayıb. Prezident səlahiyyətlərini icra edən başnazir Ranil Vikremesinghe ölkə miqyasında fövqəladə vəziyyət elan edib. Lakin etirazçılar bütün qadağalara baxmayaraq başnazirin ofisini də ələ keçiriblər. Vəziyyətin nəzarətdən çıxması ilə əlaqədar hökumət başçısı Ranil Vikremesinghe ordunu köməyə çağırıb. Haiti paytaxtı Port-au-Prince-də mütəşəkkil cinayətkar qruplaşma arasında toqquşmalar səngimir. Son bir həftə ərzində insidentlər zamanı 89 nəfər həlak olub, 16 adam itkin düşüb. Nigeriyada silahlı hücum çoxsaylı insan tələfatına səbəb olub. 20 nəfər qətli yetirilib, 14 sakin girov götürülüb. Terror haqqına görə məsuliyyəti hələ ki heç bir qruplaşma üzərinə götürməyib. Afrikanın şərqində isə milyonlarla insan humanitar böhranla mübarizə aparır. Son 40 ilin ən şiddətli quraqlığı nəticəsində Uqandada 46 nəfər aclıqdan həyatını itirib. Aylardır davam edən quraqlıq səbəbindən insanların sağ qalmaq üçün ot yediyi bildirilir. Amerika Birləşmiş Ştatlarının Virginia ştatında daşqın ciddi fəsad törədi. Təbii fəlakət səbəbindən 40-dan çox sakin itkin düşüb. Hindistanda şiddətli leysan nəticəsində 28 nəfər həlak olub. Çox sayda adam xəsarət alıb. Tələfatın artacağı istisna edilmir. Vüqar Ələskərov, Rauf Məmmədov, Həftə. Və sonda erməni vəhşiliyini ortaya qoyan daha bir fakt barədə. Əziz tamaşaçılar. 1989-cu il iyulun 14-də 8 erməni təxribatçısı Kəlbəcərin Ağdaban kəndinə basqın edir. Lakin onlar yerli sakinlər tərəfindən tutulurlar. Tərksilah edilən terrorçular Kəlbəcər millisinə təhvil verilir. Həmin erməniləri Xankəndiyə aparmaq üçün isə Kəlbəcərə helikopter göndərilir. Helikopter rayonun stadionuna inir. Bu zaman stadionda futbol oynayan uşaqlar nəqliyyat vasitəsinə yaxınlaşırlar. Yəni onlara maraqlı gəlir. Bunu görən helikopterin idarə edən kollektivi mühərriki işə salır və helikopterin pəri balaca fidanları paramparça edir. Araşdırma zamanı məlum olur ki, helikopterin pilotları həmin o məlum 366-cı alayın sərxoş hərbçiləri olub. O dövrdə bu hadisəni uzun müddət gizli saxlayırlar və uşaqların valideynlərinə belə hadisə barədə danışmamaq göstərişi verilir. Hətta hədə qorxu gəlinir. Amma gizli qalmır. Azərbaycan televiziyasının çəkiliş heyəti Kəlbəcərdə baş verən həmin hadisə ilə bağlı maraqlı bir film hazırlayıb. Sənədli filmin adı Gizli Qalsın adlanır. Amma bir daha deyirik, heç nə gizli qalmır. Və təqdim edəcəyimiz filmdə o hadisə təfərrüatı ilə təqdim olunacaq. Odur ki, Azərbaycan televiziyasını izləməkdə davam edin. Həftə komandası isə bununla öz işini yekunlaşdırır. Yenidən görüşmək ümidi ilə deyirik. Sağ olun, salamat qalın.